Bəli, söz verdiyimiz kimi bugün də eyni vaxtda və eyni məkanda sizin qarşınızdayıq. Bugün də çalışacağıq ki, bizə ayrılan vaxt ərzində bizdə olan bu pozitivliyi və yaxşı əhval-ruhiyyəni sizlərə daşılamağı bacaraq. Sabahın xeyir, Mehriban. Sabahın xeyir olsun, Çiçək. Vuruladığın kimi bəlli söz vermişdik və sözümüzün üzərində durduq. Bugün də yenə də bizi izləyənlərin qonağıyıq, evlərində, iş yerlərində və yaxud da hansı məkanda olmaqlarını nasıl olmayaraq biz həmin məkandayıq. Və mənə elə gəlir ki, bugün də bizi izləyənlər həftənin pozitivliyini elə bugünkü verilişimizdən alacaqlar. Çünki həftənin ilk günüdür və bugünü necə qeyd edirsə, necə keçiririksə, həftəmiz də o şəkildə davam edəcək. Təbii ki, çalışırıq ki, günə maraqlı başlayaq. Biz maraqlı başlamışıq, maraqlı məlumatlar var əlimizdə. Birazdan sizə də təqdim edəcəyik həmin o məlumatları. Ancaq istəyirik ki, elə həmin o maraqlıdır rubrikasını sizə də təqdim edək. Sizin üçün də biraz maraqlı olsun, görək Lalə xanım bugün bizim üçün nə hazırlayıbdır. Gəlin birlikdə edək. İndiki dövrdə bir çox əşyalar yenilənir, daha müasiri ilə əvəz edilir. Amma bəzi şeylər var ki, dövr dəyişdikcə təkrarlanır. Bunlardan biri də geyim tərzidir. Elə götürək vitraj geyim tərzini. Bir çox insan bu üslubda geyinmək, tərz yaratmaq istəyir. Amma bu geyim tərzi ciddi şəkildə digərlərindən fərqlənir. Necə? Diqqətiniz ekranda olsun. Vitraj tərzi qədim geyimlərə yeni həyat verərək yaradılmış maraqlı bir üslubdur. Yalnız 1920-1960-cı illərdə hazırlanan geyimlər vitraj sayıla bilər. Ondan daha əvvəlki geyimlər retro üslub hesab edilir. Vitraj geyimlər orijinal olmalıdır və aid olduğu 10 illiyin xüsusiyyətlərini özündə əks etdirməlidir. Bu tərzdə geyinmək istəyənlər dediklərimi nəzərə alsa yaxşı olar. Nəzərə alınmalı bir məlumatım da bəzi yerlərdə olan qadağalardır. Elə başlayaq Birləşmiş Krallıqda olan bu qadağadan. Əgər Londona səyahət edirsinizsə və özünüzü pis hiss edirsinizsə, parlamentə getməyin. Çünki parlamentdə ölmək qadağandır. Səbəb odur ki, əgər kimsə parlament binasında vəfat etsə, onun üçün dövlət səviyyəsində dəfn mərasimi keçirilməlidir. Bu isə qəliz məsələdir. Digər qəribə xəbərimizsə qırmızı xalça üstündə olan bu qadağadır. 2015-ci ildə Kankyono Festivalı yastı tabanlı ayaqqabı geyinmiş qadınların qırmızı xalça üzərindən keçməsini qadağan etmişdi. Bu qadağaya görə o, tənqid atəşinə tutulmuşdu. Bəziləri yaşlı və hətta xəstə olan qadınların bəzi filmlərin dünya premyerasına buraxılmadıqlarını deyiblər. Qadağaları araşdırdıqca hər dəfə yeni bir qadağaya rast gəlirəm. Məsələn, götürək elə Türkmənistanda qara maşınlara qoyulan qadağaları. Bəli, düz eşitdiniz. Türkmənistanda qara avtomobillərin alınması qadağan edilib. Gömrük rəsmiləri bu ilin əvvəlindən ölkəyə qara avtomobillərin idxalını qadağan edib. Rəsmi səbəb göstərməsələr də, adamlara ağ maşın almalarını tövsiyə ediblər. Deyilənlərə görə ağ maşın adamı ağ günə çıxarır. Hər dəfə deyirəm, daha heç nəyə təəccüblənməyəcəm. Amma yanılıram. Elə bu xəbərim sizi təəccübləndirəcək. Boşanmaların sayının yetəri qədər artdığı bu dövrdə, bu məlumatda qəribə nə var ki, dediyinizi eşidən kimiyəm. Bu hadisəni qəribə edən isə boşanan cütlüyün yaşı və boşanma səbəbidir. Belə ki, nə az, nə çox, düz 60 illik evlilik həyatından sonra boşanma qərarı alan cütlüyün hekayəsi olduqca maraqlıdır. Amerikada baş vermiş bu hadisə tarixə düşüb. 99 yaşlı kişi 96 yaşlı həyat yoldaşının keçmiş sevgisi tərəfindən 1940-cı ildə yazılmış məktubu tapıb. Məktubu oxuyub, bitirdikdən sonra boşanmaq üçün məhkəməyə müraciət edib və boşanıb. Onlar ən gec boşanan cütlük kimi tarixə düşüb. Həyat həqiqətən qəribədir. Hansı yaşda insanın başına gələcəyi bəlli deyil. Bəzi hadisələrdən ehtiyat etsək belə, bəzilərin qarşısını almaq imkansızdır. Siz yenə də hər şeyə diqqət etməyə çalışın. Belə, bugünlük məndən bu qədər. Hələlik. Həqiqətən də çox maraqlı xəbərlər idi. Bizim üzümüzdə təbəssüm yaratdı. Əminəm ki, sizin üçün də maraqlı oldu. Ən çox da bu boşanma xəbəri bizə daha maraqlı gəldi. 60 ildən sonra boşanma qərarı alıblar. Bir qadın olaraq biraz haqq qazandırıram mən xanıma. Çünki 40 ildir bu məktubu bəy evdə niyə saxlayır, nə məqsədlə saxlayır, düzdür, insanda qısqanışıq yaradır. Biraz da təbəssümə səbəb oldu bizdə, bilmirəm sizin üçün necə maraqlı oldu ya yox. Və avtomobillərin rəngi, qara rəngli avtomobil, Mehriban, deyirlər ki, istifadə etmək, almaq qadağandır. Niyə belə olsun ki, yəni qara rəngli avtomobil insanı qara günə çıxardır? Əslində, bütün avtomobillər belə baxanda insanı qara günə çıxardır. Çünki o qədər avtomobil aldıqdan sonra xarab olur, onun hansısa bir detalını almaq lazımdır və benzinin pulu. Bunları hesablayanda onsuz da görsən ki, ictimai nəqliyyatdan istifadə etmək daha əlverişlidir. Mən bu yaxınlarda bir sürücünün məzəli bir zarafatını eşitdim. Deyir ki, avtomobil həyat yoldaşından da bəzən insana daha çox əzab verir. Mən soruşdum ki, niyə? Deyir, çünki belə deyək də, indi bizə arvad deyirlər. Deyir, arvada yox deyə bilirsən, amma maşında əsla yox deyə bilmirsən, çünki yolda qalırsan. Mənə gəlir ki, ümumiyyətlə, Türkmənistanda olan bu qadağa son günlərdə, xüsusilə də yeni ilin qədəm qoymasından sonra qara rəngli avtomobillərin digər ölkələrə
ixrac edilməsində böyük bir təmənnasız bir səbəb yaradacaq. Yenə də hər kəsə xeyirli olsun deyirik, nə rəng avtomobil alırlarsa. Və bu maraqlı məlumatlardan sonra mənim də maraqlı bir məlumatım var. Deməli, hər zaman bilirik ki, məhz Makedoniyalı İskəndər tarix boyu çox araşdırılan bir şəxsiyyətlərdən olub, bir sərkərdə kimi. Ancaq bu dəfə arxeologlar onun atası və qardaşı ilə bağlı maraqlı bir faktı üzə çıxarıblar. Deməli, 1977-ci ildə qədim Yunan məqbərəsində tapılan qalıqlar var idi ki, bu qalıqların Makedoniyalı İskəndərin atası 2-ci Filipə məxsus olduğu bildirilirdi. Lakin alimlər araşdırma aparıblar ki, həmin o qəbirdə olan qalıqlar İskəndərin Ögey qardaşına, Ögey qardaşının məzarında olan qalıqlar isə atası 2-ci Filipə məxsusdur. Və alimlər burada nəyi qiymətləndirirlər? Həmin dövrlərdə ekspertizanın olmamasını və günümüzdə səhiyyənin geniş inkişafını vurğuluyurlar. Maraqlı bir məsələdir ki, yəni necə onları səhv salıblar? Yəni o dövrdə ən azından dəfn mərasimində necə belə bir yanlışlıq olub? Mən bu xəbəri oxuyandan bəri hələ də mənim üçün çox qaranlıq qalan bir məqamdır bu. Bəlkə sonradan yaranan bir problemdir, sonradan adının dəyişməsi kimi hallar baş veribdir, yoxsa dəfn olunan insanın qardaşı olduğu halda niyə atası deyə yazılsın. Mənə elə gəlir ki, sonradan baş verən bir haldır. Yerli əhali vurğuluyur ki, onların yerləri, yəni qəbirlərinin yerləri elə bilərəkdən səhv yazılıb ki, çünki o dövrlərdə 2-ci Filiplə bağlı da, çünki Makedoniyalı İskəndər düşmələri həddən artıq çox olduğu üçün bir çox məqsədlər var imiş. Bu baxımdan, yəni vurğulanır ki, belə bir addım atıblar. Bu da məntiqə uyğundur. Bəli. Təbii ki, mənim də maraqlı bir xəbərim var. İstəyirəm ki, onu sizə təqdim edim. Nəylə bağlıdır? Deməli, Amerika Birləşmiş Ştatlarının Santa Cruz Dövlət Universitetinin tədqiqatçıları Braziliyanın Bahia ştatında meşədə aşkar etdikləri kiçik qurbağa növlərini təsvir ediblər. Bu qurbağaların bədən uzunluğu 7 mm-dən bir qədər çoxdur. Birə qurbağası adlandırılan bu canlılar ilk dəfə 2011-ci ildə zooloqlar tərəfindən təsvir edilibdir. Bu növün bütün nümayəndələri çox kiçik bədən ölçüləri, sarı və qəhvəyi rənglərin müxtəlif çararlarında olması ilə fərqlənirlər digər heyvanlardan, canlılardan. Tədqiqatçılar Mikrosolu və onun həmkarları yenidən bu növə aid qurbağaları öyrənməyə başlayıblar. Ekspertiza zamanı onlar artıq 46 növ bu cür heyvanın növlərini və rənglərini aşkar ediblər və ölçülərini götürməyə müvəffəq olubdular. Təsəvvür et ki, 5 bizim qəpi ilə ölçəndə 50 qəpikdən də daha kiçik bir qurbağa qarşımıza çıxır və rəngləri fərqlidir, rəng çalarları fərqlidir və çox gözəl şirin görünürlər. Maraqlıdır, əslində bilirsən ki, xüsusilə az yaşlılar qurbağaları çox sevirlər. Düzdür, böyüklər hər zaman qurbağalara yaxın getməməyə məsləhət görsələr də, amma bir çox az yaşlıların sevimli canlılardır qurbağalar. Eyni zamanda onların, belə deyim də, sıçrayış qabiliyyətlərinin də daha güclü olması uşaqlarda bir maraq yaradır. Belə bir xəbəri eşitdik, əslində sarı və qəhvəyi rəngdə olan bu qurbağaların ölçüsü məni təəccübləndirdi. O şirniyyatların, saqqızların içindən çıxan oyuncaqlar olurdu. Kiçik-kiçik, adama şirin gəlirdi, gözəl gəlirdi. Onların real olduğu doğrudan da təəccüblüdür. Yenə də maraqlı xəbərlərlə günümüzü açdıq və izləyicilərimiz üçün nömrəmizi xatırlatmaq istərdim. 050-243-9636 nömrəsi aktivdir. Bugün müzakirə edəcəyimiz mövzu ilə bağlı sizin də suallarınız və fikirləriniz bizim üçün önəmlidir. Yazın, ünvanlayın və nəzərdən qaçırmayın ki, əgər nömrəmizə yaza bilmirsinizsə, Instagram səhifəmiz, yəni bu haftanki xətt sabah səhifəmiz aktivdir. Orada da direct bölümündə bizimlə fikirlərinizi bölüşə bilərsiniz. Həmçinin bugün üçün paylaşdığımız anonsun şərh bölməsində fikirlərinizi yazmaq imkanınız var. Biz isə indi keçid alırıq fasiliyə. Fasildən sonra isə artıq mövzumuzu təqdim edib qonaqlarımızla tanış olacağıq. Odur ki, heç bir yerə ayrılmayın. Bəli, qaldığımız yerdən davam edirik və bugün nədən danışacağıq? Bugün rayonlarda məhz vətəndaşların, sakinlərin məhz səhiyyə xidmətlərindən düzgün şəkildə istifadə edib edə bilməməsinə danışacağıq. Çünki son dövrlərdə artıq bir çox qəsəbələrdə və kəndlərdə müəyyən tibb məntəqələrinin fəaliyyəti məhdudlaşdırılır və daha çox mərkəzləşdirildiyi üçün vətəndaşlar bununla bağlı çətinlik çəkirmi ya yox? Bunu araşdırmaq istədik və xüsusilə də regionlarda kadr çatışmazlığı bugün ən belə aktual müzakirə mövzusudur. Təbii ki, çox aktual problemlərdən biridir. Ümumiyyətcə, şəhər sakinləri yetərincə xəstəxanalara üst tuturlar. Bununla yanaşı rayonlardan və kəndlərdən də şəhər xəstəxanasına üst tutanların sayı həddən artıq çoxdur. Buna səbəb nədir? Yetərincə
belə deyim, səhiyyə xidməti fəaliyyət göstərir bölgələrdə, nədən şəhərə üst tuturlar? Bu barədə müzakirələrimiz olacaq, ancaq mütəxəssislərimizlə birlikdə. Bəli, elə istərdik ki, qonaqlarımızı təqdim edək. Bugün mövzumuzun müzakirəsində iştirak edən ilk qonağımız Göygöl rayon Mərkəzi Xəstəxanasının terapiya şöbəsinin böyük tibb bacısı Aytac Əliyeva. Sabahınız xeyir, xoş gəlmisiniz. Buyurun, əyləşin. Növbəti qonağımız Xocalı rayon Mərkəzi Xəstəxanasının direktoru, həkim stomatoloq Agil Məmmədov. Sabahınız xeyir, xoş gəlmisiniz. Sabahınız xeyir. Buyurun, əyləşin, Agil. Və günün üçüncü qonağı Gəncə Tibb Kollecinin tibbi profilaktika ixtisasının birinci kurs tələbəsi Xalidə Nəbiyeva. Sabahınız xeyir, xoş gəlmisiniz. Buyurun, əyləşin. Mövzumuzla bağlı əməkdaşlarımız arayış sürəti hazırlayıblar. Hər sabah olduğu kimi mövzumuzun müzakirəsinə başlamamışdan əvvəl gəlin birlikdə arayış sürətini izləyək, daha sonra isə davam edəcəyik. Bu il Azərbaycan səhiyyəsi 100 yaşını qeyd edibdir. İllər ərzində Azərbaycan səhiyyəsi böyük inkişaf yolu keçib. Yeni və müasir xəstəxanalar, klinikalar inşa olunub. Səhiyyə sisteminin keyfiyyətli və yerli əhalinin sözü gedən xidmətə əlçatanlığının əlverişli qurulması ölkənin rifah göstəriciləri arasında əsas indikatorlardan biri hesab edilir. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi 15 fevral 2016-cı ildən fəaliyyət göstərir. Agentliyin məqsədi səhiyyə sisteminin maliyyəşdirilməsinin yeni iqtisadi əsaslarla qurulmasını və əhalinin tibbi xidmətlərdən istifadə imkanlarını artırılmasını təmin etməklə yanaşı, əhalinin sağlamlığının yaxşılaşdırılmasıdır. Bölgələrdə sakinlər daha çox dövlət tibb məsələlərinə müraciət etmək üstünlük verirlər. Belə ki, il ərzində onların 80,7% dövlət, 32% özəl səhiyyə ocaqlarına müraciət ediblər. Ölkə daxilində tibbi xidmət almaq üçün respondentlərin hər 3 nəfərdən biri 30% Bakıya gəlməli olub. Gənc sakinlərinin 73,2% yaşadığı ərazinin tibb məsələlərinə, 29,7% Bakıdakı klinika və xəstəxanalara, 20,1% digər rayon və ya şəhər xəstəxanalarına müraciət edib. Qəsəbə sakinləri üzrə bu göstərici yaşadığı ərazinin şəhər xəstəxanasından müraciət edənlər 55,5%, digər rayon və ya şəhər xəstəxanalarına müraciət edənlər 14,8% təşkil edib. Vətəndaşlar tərəfindən verilən cavabları qruplaşdırarkən maddi imkansızlıqdan qaynaqlanan səbəbləri ilk pillədə göstərmək mümkündür. Daha sonra həkimə müraciət edə bilmək üçün vaxt yetərsizliyini əsas gətiriblər. Sakinlərin sağlamlığının qorunması, maarifləndirilməsi və profilaktik müayinələrə cəlb edilməsi məqsədi ilə 2017-ci ilin oktyabr-dekabr aylarında ərazidə Sabaha Sağlam adımla divizi altında keçirilən sağlamlıq həftələrində 19,651 nəfər iştirak edib. Sağlam həyat tərzinin təbliği, maarifləndirilməsi, xəstəliklərin erkən aşkarlanması, ilkin səhiyyə xidmətləri, ailə həkimi institutunun inkişafı və möhkəmləndirilməsi məqsədi tibbi müayinələr ailə sağlamlıq mərkəzlərində aparılmışdır. Bəli, müxbirimiz Günay Əsgərovan da vurğuladığı kimi, məhz bu il səhiyyəmizin 100 yaşı tamam oldu və ümumiyyətcə səhiyyəmiz günü-gündən, xüsusilə də son 10 il ərzində o qədər böyük bir inkişaf mərhələsi keçib ki, mənimlə gər bugün vətəndaşların hər hansı bir xarici ölkəyə xüsusilə də səhiyyə xidmətlərindən istifadə etmək üçün getməsi artıq o qədər də düzgün bir məsələ olmayacaq. Çünki həkimlərimiz və səhiyyənin təqdim etdiyi xidmətlər həddən artıq çoxdur, elə öz ölkəmizdə də düzgün və doğru şəkildə xüsusi tibb xidmətlərindən istifadə etmək mümkündür. Lakin kəndlərdə və qəsəbələrdə, rayon yerlərində vəziyyət nə yerdədir? Bunu müzakirə edirik təbii ki. Qonaqlarımız studiyamızdadır, xoş gəlmisiniz. Belə deyək də, biz rayon yerlərinə, xüsusilə də mərkəzləşdirilmiş xəstəxanalara axının bugün nə dərəcədə güclü və yaxud da zəif olduğunu bilmək istəyirik və qəsəbələrdə xidməti məhdudlaşdırılmış tibb məntəqələri var və rayonlarda, xüsusilə də məsələn Göygöl rayonundan gələn qonağımız nə kimi mənzərə görür, vətəndaşların müraciəti hansı yöndədir, azdırmı, çoxdurmu? Buyurun. Xeyr olsun, izləyən tamaşaçılarımızı salamlayıram, dəvətiniz üçün təşəkkür edirəm. Mövzumuza keçdiyi də, əlbəttə ki, bugünkü günümüz üçün biz
bir neçə il bundan öncə ilə bugünkü günümüzü müzakirə etdiyikdə xəstəxanalara müraciəti elə bizim Göygöl xəstəxanasında bir neçə il bundan öncə statistik yoxlamalara nəzərə alsaq, bir gün ərzində 70 müraciət var idisə, günümüzdə 2500-ü keçib artıq. Bu isə o deməkdir ki, vətəndaşlar keyfiyyətli tibbi xidmətdən yararlanır. Tibbi xidmətdən yararlanarkən kənd məntəqələrindən, yəni bizim hal-hazırdakı Göygöl rayon kənd məntəqələri, ASEM-ləri və həkim məntəqələri xidmətlərində peşəkar olmağa çalışsalar da yetərli qədər, kifayət qədər deyil. İlkin tibbi xidməti gərəkli olduqda kənd məntəqələrində, tibb məntəqələrində göstərirlər. Daha sonra bu kifayət qədər olmadıqda xəstəxanaya yönləndirilir. Xəstəxanaya yönləndirildiyi zaman vətəndaşlarımızın bir neçə il bundan öncə nəzərə alsaq ki, maddi baxımdan sıxıntıları olurdu, gəlmirdilər, bir neçə problemlər yaşayırlar. Ancaq günümüzdə o problemlər aradan qaldırılıb. Müəyyən bir hissəsi, böyük bir hissəsi aradan qaldırılıb ki, bu xidmətdən keyfiyyətli bir şəkildə artıq vətəndaşlar evdə ağrıyanda əşi getmirəm, necə gedəcəm, necə olacaq falan düşünmürlər. Birbaşa professional həkim xidmətindən müraciət edirlər, yaxınlaşırlar xəstəxanaya, xəstəxanaya yaxınlaşdıqda peşəkar həkimlər tərəfindən, ixtisaslı həkimlər tərəfindən müayinə olunurlar. Əlbəttə, müayinə olunan zaman bizim xəstəxanada, Göygöl xəstəxanasını nəzərə alsaq, potensial olaraq, yəni avadanlıqlar, instrumental müayinələr, laborator müayinələr o qədər də kifayət qədər olmadığı üçün biz onları daha da ixtisaslı həkimlərə, yəni şəhərlərə yönləndiririk. Bugünkü gün müraciətimizin artması peşəkar həkimlərin, ixtisaslı həkimlərin mükəmməl xidmətindən irəli gəlir ki, vətəndaşlarımız da ümid edirəm bundan razıdırlar. Yəni pasientlərimiz, xəstələrimiz razıdırlar deyə düşünürük. Təbii ki, Aytaç xanımın dediklərindən belə başa düşdük ki, ancaq ilkin xidmət və vəziyyəti biraz yüngül olan xəstələrin müalicəsi və müayinəsi həyata keçirilir rayon xəstəxanalarında və yaxud da ki, kənd yerlərində, tibb məntəqələrində. Bəs həkimlərin bu cür məntəqələrdə, rayon xəstəxanalarında fəaliyyət göstərməməsinin səbəbini nə ilə əlaqələndirirsiniz, Aqiləq? İlk növbədə izləyicilərimizi salamlayıram. Bütün xalqımızı salamlayıram və bu günləri bizi bu studiyaya dəvət etdiyinizə görə sizə öz təşəkkürümü bildirirəm. Təbii ki, günümüzün problem məsələlərindən biri də regionlarda əhaliyə göstərilən tibbi xidmətin təşkilinin düzgün qurulmasıdır. Ancaq ilkin səhiyyə xidmətinin regionlarda və eləcə də kənd tibb məntəqələrində, ASEM-lərdə düzgün qurulması üçün ilk növbədə kadr potensial lazımdır. Kadrda bilirsiniz, tibb universitetini bitirmiş bizim həkimlərimiz, bakalavr həkimlərimiz rezidenturanı bitirmədən hansısa bitim müəssisəsində işləmək hüququna malik deyil. Ona görə də onlar məcburən rezidentura təhsili də almalıdırlar. Bakalavr təhsili alanlar ancaq sadəcə olaraq kənd tibb məntəqələrində və ASEM-lərdə çalışa bilirlər. Mən belə düşünürəm ki, 5 il 6 il tibb universitetində əziyyət çəkib oxumuş bizim savadlı gənclərimiz ondan kifayətlənmirlər və məcburdurlar ki, rezidentura təhsili də alsınlar. Rezidentura təhsili alan hər hansı bir gəncimizdə, həkim rezidentimizdə gəlib kənd tibb məntəqəsində və ya ASEM-lərdə çalışması bu biraz ağlasığmaz bir məsələdir. Ona görə hər kəs istəyir ki, mərkəzə doğru qaçsın. Daha komfortlu xəstəxanalarda bugünkü günümüzün tələblərinə uyğun olaraq özəl xəstəxanalarda çalışsınlar. Burada biraz da mən vicdan məsələsini ortaya qoyaram ki, yəni açıq etiraf edək. Hansısa bir ucqar kənddə doğulub, o kənddə böyüyüb, başa çatıb, orada oxuyub, oradan gedib ali təhsil alıb, o kəndə qayıtmaq da hər bir kəsin işi deyil. Ki, qayıdım mən o kənddə öz birincisi valideynlərimə xidmət edeyim, sonra qohum əqrabama xidmət edeyim, sonra ətrafdakı əhaliyə xidmət edeyim. Burada biraz gərək hər kəs özündə bu anlamı düşünə vətənpərvər ola. Vətənpərvərlik o demək deyil ki, əlinə silah alıb gedib sərhədlərdə vətənimizi qoruyasan. Müəllim öz yerində, həkim öz sahəsində vətənpərvər olması ilə bax buradan başlayır. Şəxsən mən özümdən bunu belə bir misal kimi çəkə bilərəm ki, mən də tibb universitetini bitirəndə mənim o şansım, o imkanım vardı ki, Bakı şəhərində qalıb, orada hansısa bir böyük klinikaların birinə çalışam. Ancaq bilirsiniz, biz Xocalı əhalisi 92-ci il fevral ayının 25-dən 26-dan keçən gecə öz yurt yuvasından namərd düşmənlər tərəfindən dərgin salındı. Biz
O dövrdən Respublikanın 53 şəhər və rayonunda məskunlaşdıq. Və məskunlaşdığımız ərazində biri, bugünləri bizim hər birimizin çox sevimli şəhərimiz olan Gəncə şəhəri ərazisində məskunlaşdıq. Eyni zamanda Hasikət qəsəbəsində. 95-ci ildə Hasikət qəsəbəsində məskunlaşan bizim əhali arasında çox böyük bir problemlər yaşanırdı. Həkim çatışmazlığı vardı. Və eyni zamanda o dövrdə brusilyoz xəstəliyi, bəzi infeksiyon xəstəliklər, qeyri-infeksiyon xəstəliklər baş alıb gedirdi. Mən Bakı şəhərində olan bütün işimi də, şəraitimi də hamısını tərk edib, ilk növbədə öz valideynlərimin sağlamlığı üçün və orada yaşayan bizim əhalinin sağlamlığı üçün mən gəldim Hasikət qəsəbəsində 2016-cı ilin avqust ayından ilkin səhiyyəni mən orada yaratdım. Və buradan da açıq etiraf edirəm, məni yəqin ki tanıyanlar tanıyır, artıq neçə illərdir bu sahaya deyəm. Deyərdim ki, Göygöl rayonundan Toğanalı Əzgirli kəndinə qədər bütün ərazidəki olan insanlar, hər bir kəsin gecə gündüz 24 saat qulluğunda durmuşam, tibbi xidmətini göstərmişəm. Hansı bir sahədə, baxmayaq ki, ixtisasım həkim stomatoloq olubsa, amma ilkin səhiyyənin qurulması və ilkin tibbi xidmətin yaradılması üçün əlimdən gələni orada eləmişəm və bu günlərdə çox xoşbəxtəm ki, o əhali arasında mənim o hörmətim var, o işimi görmüşəm. Və bu günləri bizim o problem məsələmiz, bax dediyim kimi, o tibb universitetini bitirmiş bizim kadrlarımızın yerlərə axın etməməsidir. Başa düşürəm, bunun hər bir şeyin başında maddi durum durur, maddiyyat durur. Ancaq günümüzün reallığı odur ki, artıq ölkəmizdə səhiyyəmizin 100 illiyi ilə bərabər icbari tibbi sığortanın yaradılmasının 8 illiyi də qeyd edildi. Və eyni zamanda Tibbi Ərazi Bölmələr İdarə Birliyinin yaranmasının 5 illiyi artıq bu illər tamam oldu. Bu 5 il müddətində ölkəmizin səhiyyəsində ağla gəlməz dərəcədə sırayışlar oldu, yüksəlişlər oldu. Yəni, hal-hazırda Azərbaycan səhiyyəsi dünyanın, mən deyərdim ki, aparıcı dövlətlərin səhiyyəsi ilə eyni səviyyədə, bəlkə də ondan öndə gedəcək bir vəziyyətdədir. Azərbaycan səhiyyəsində yüksək sayda peşəkar həkimlərimiz, həkim uzmanlarımız, mən deyərdim ki, tək elə Bakı şəhərində yox, eyni zamanda bizim illərlə öncə xəyal etdiyimiz, yaşadığımız Gəncə şəhər ərazisində hal-hazırda aparılan əməliyyatlar, yəni vaxtilə bu əməliyyatlar xarici ölkələrdə yüksək maddiyyatla başa gəldi, amma Gəncə şəhərində, eləcə də tək Gəncə şəhərində yox, Respublikanın bütün bölgələrində bu əməliyyatlar, bu müalicələr tam pulsuz şəkildə əhaliyə tibbi xidmət göstərilir. Həkim, çox yaxşı vurguladınız və əhalinin də üzərinə düşən odur ki, təbii ki, o Respublikanın digər bölgələrində də, rayonlarda, şəhərlərdə onlara təqdim olunan bu tibbi xidmətlərdən düzgün şəkildə istifadə edə bilsin. Məsələn, siz vurguladınız ki, mən gəldim səhiyyə xidməti ilkin olaraq, məsələn, Hacıkənd qəsəbəsini yaratdım. Ögüy ana filmindəki o fraqment yadıma düşdü. Həmin o həkim gəlir o kənddə bir tibb məntəqəsini yaradır və o xanımın yaratdığı tibb məntəqəsinə bütün kənd əhalisi gəlir. Və elə buradan bir sual yaranır ki, gənclər bugün getməkmi istəmirlər, yəni orada şəraitsizlikdənmi çəkinirlər və yaxud da maddi cəhətdənmi, yoxsa hər kəs status sahibi olmaq üçünmü paytaxta və yaxud da əsasən də şəhərləri üst tuturlar? Sizə görə necədir məsələ? Bizə görə ilk öncə hər birinizi salamlayıram, bütün izləyicilərimizi salamlayıram. Çox sağ olun dəvətiniz üçün. Yəni biz belə düşünürük ki, məncə dediyiniz 3 faktorda məhz burada öz əksini tapır, həm status, həm maddiyyat. Həm də dediyiniz kimi rayonlarda bir o qədər tələbat yoxdur ki, şəhərlərdə bu tələbat həddindən artıq çoxdur. Yəni bildiyimiz kimi indiki dövrümüzdə əlbəttə ki, yaşamaq üçün maddiyyat lazımdır, maddiyyat tələb olunur və maddiyyat olması üçün də böyük ehtimal biz gənclər şəhərlərə üst tuturuq. Ancaq biz çox istəyərdik ki, bu rayonlarda da olsun, çünki bildiyiniz kimi rayon xəstəxanalarında məhz, necə deyim, ilkin tibbi yardım ikinci şans deməkdir. Əgər biz bu mövzudan yola çıxırıqsa, biz düşünməliyik əslində. Çünki məhz rayonlardan da şəhərə üst tutan xəstələrimiz var ki, çox çətinləşir, yoldur, ən azından ya oradan bura gəlirsənsə arayış gətirməlisən. Bunları nəzərə almaq lazımdır. Ancaq dediyim kimi, məncə burada maddiyyat və status böyük rol oynayır ki, bir o qədər şəhər xəstəxanaları rayon xəstəxanalarına nisbətən daha yaxşı inkişaf edir. Biz bunu görə bilirik. Sizin sözünüzə qüvvət vurguladınız ki, bir məsələdə mən
bir fikir bildirmək istəyirəm ki, rayon yerlərində o qədər də tibbi xidmətlərdən istifadə edənlər olmur, yəni kənddə, qəsəbədə. Mən bu yaxınlarda Gəncə şəhərində çox tanınmış və belə deyim, Sovet dövründən hələ də bugünə qədər fəaliyyət göstərən bir xəstəxanaya getmişdim. Çox savadlı həkimləri var və mən orada özüm də müşahidə apardım ki, gələn xəstələrin əksəriyyəti Gəncə ətrafı rayonların kəndlərindən gələn xəstələrdir. Goranboydan gələn xəstələr var idi, Mingəçevirdən gələn xəstələr var idi və məni də təəccübləndirən bir məqam var idi ki, nəyə görə məhz o rayonlarda yerləşən mərkəzi xəstəxanaları üst tutmurlar da məhz bu xəstəxanaya gəlirlər və bir yaşlı xanımdan mən soruşdum, həqiqətən məni maraqlandırdı. Dedi, çünki orada fəaliyyət müəyyən qədər məhduddur, amma burada hər tərəflidir deyə məcburuq bir də o qədər yolu qət eləyib bura gələk. Ümumiyyətcə, şəhər sakinləri ilə yanaşı rayonlardan gələnlərin sayı daha çoxdur. Özəl xəstəxanalara biz getdiyimiz zaman və yaxud da dövlət xəstəxanalarına getdiyimiz zaman şəhərdə fəaliyyət göstərən xəstəxanaların əksəriyyətinə müraciət edən xəstələr rayonlardan və kəndlərdən gələnlərdir. Eyni zamanda mən düşünürəm ki, istər maddi baxımdan, istər status baxımından siz vurguladınız ki, seçirlər özəl xəstəxanaları, şəhər xəstəxanalarını, amma həkimlər kənd yerlərində və yaxud da rayonlarda fəaliyyət göstərsələr, eyni xəstələr həmin həkimin yanına rayonda gəlsə və o xəstə kütləsini orada özünə cəlb etsə, eyni statusu, eyni maddiyyatı orada da qazana biləcəkdir. Sadəcə düşünürəm ki, burada əsas məsələ, əsas məqam nədir ki, həkimlər kəndləri, rayonları yoxdur, məhz şəhərdə fəaliyyət göstərməyi seçirlər. Müzakirə edəcəyik bu mövzunu ancaq fasilədən sonra. Adətən bölgələrdə bölgə sakinləri, kənd sakinləri kadr çatışmamazlığından şikayət edirlər. Yetərincə xəstəxanalarda həkimlərin, tibb bacılarının olmamasından şikayət edirlər. İstərdik ki, elə bu barədə Aytaç xanım məlumat versin. Sizin xəstəxanada necə? İlkin yardım göstərmək üçün və yaxud da gələn xəstənin hansısa bir şikayətini onun qane edəcək şəkildə qarşılamaq üçün yetərincə kadr varmı? Bilirsiniz necədir? Kadr var. Kadrın olması hər şey demək deyil. Kadrdan, kadrla yanaşı instrumental müayinələrdir, laborator müayinələrdir. Kadr, bəli, bizdə bugünkü günü var. Biz hər hansısa bir xəstə gəlir, bizdə kompüter tomografiyadır, mərkəzləşmiş oksigen sistemidir və bu baxımdan, necə deyim, həkimə gəlir bizdə, həkimə müraciət edirlər, ixtisaslı həkimlərimiz çoxdur təbii ki. Həkimə müraciət olduqdan sonra bizim həkimlər artıq instrumental müayinələr üçün göndəriş verirlər ki, sən get, məsələn, özəl xəstəxanaların hansısa birində bu müayinədən keç gəl. Artıq xəstə bunu duyduqda, burada bu yoxdursa, mən gedim orada, orada bu varsa, elə oradakı həkimə də düşüm. Bu, yəni, necə deyim, şəhər mərkəzlərində olan böyük xəstəxanalarda olan həkimlərlə bizim həkimlərində savadı, tibbi bilikləri eynidir. Sadəcə olaraq xəstələrin beynindəki fikirlər budur ki, əgər bu müayinələr orada varsa, elə mən gedim orada da müayinə və müalicə olunum. Əlbəttə ki, burada yol faktoru var ki, hansı ki, ucqar kəndlərdən gəlirlər, gəlirlər bizə xəstəxanada həkimə müraciət edirlər. Həkimə müraciət etdikdə bizim müayinələrimizin olub-olmadığını həkimlər olaraq çatdırırlar və bunun üçün ora getməklər olduğunu bildirirlər. Və vətəndaşlar bu qədər şey qət eləyib gəldisə, mən ora getdim, elə orada da qalım. Mən geri qayıdım, gəlim, həkimdən yenidən burada müayinədən keçim, daha sonra yeni bir müayinəyə ehtiyac olduqda o cavab, çıxan cavabla bir yerdə həkimə müraciət edirlər. Burada başqa bir müayinəyə ehtiyac olduqda bir daha yenidən göndərilirlər. Bu baxımdan cihazların olmaması rayonlarda, rayon mərkəzlərində, mərkəzi xəstəxanalarında müəyyən bir aparaturaların olmaması artıq xəstələrin digər xəstəxanalara, böyük şəhərlərə üz tutmasına səbəb göstərir. Bizdə, bəli, tam mükəmməl bir şəkildə bütün kadrlarımız olmasa da, yenə də deyirəm, ixtisaslı həkimlərimiz çoxdur. Laboratoriya şöbəsi var mı sizin xəstəxanada? Bəli, var laboratoriya şöbəsi. Bizdə necədir? Müəyyən bir analizləri bizim xəstəxanada acil, təcili analizləri bizim xəstəxanaya ilkin müraciət edən xəstələr ki var, hansı ki müəyyən bir təcili yardımlarda ki, onları eləmək olur. Ancaq digər şəkildə bizim xəstəxanada analizlər götürülür, Gəncə Birləşmiş Xəstəxanasında götürülən analizlər göndərilir, orada laborator cavablar çıxır, daha sonra xəstə sabahsı gün gəlir ki, mən cavablarımı götürüm, gedim həkimin yanına. Bu baxımdan yenə də deyirəm, sırf laborator və cihaz baxımından bizim problemlərimiz daha çoxdur ki, bunlar aradan qalxsa, əlbəttə ki, doktor da bayaqları vurğuladı ki, bizim gənclərimiz üz tutur digər xəstəxanalara, böyük şəhərlərdəki böyük xəstəxanalara üz tuturlar. Niyə
ora üz tuturlar. Oradakı müayinələrin, mən gəldim, xəstəyə baxdım. Təbii ki, biz xəstənin üzünə baxarkən onda nə baş verdiyini bilmirik. Və bunu bilmək üçün müəyyən bir prosedurlardan keçməlidir. O prosedurlardan keçməkdən ötürü də göndərişlər nəticəsində artıq həkimlər də digər xəstəxanalara üz tutur ki, elə mən gedim o xəstəxanada oturum, orada müayinələrimi eləyim, müayinələrdən sonra aldığım cavablarla da müalicəmi aparım. Bu səbəbdən dolayı bəli, problemlərimiz çoxdur. Təbii ki, biz də bugün günün ən aktual problemlərindən birini müzakirə edirik. Siz də bizimlə həm söhbət olmaq istəyirsinizsə, dəyərli izləyicilər, mütləq şəkildə öz fikirlərinizi bizə ünvanlayın. 050 243 96 36 nömrəsi veriliş bitənə dək aktiv olacaqdır. Suallarınızı, fikirlərinizi və yaxud da təklifləriniz varsa mütləq şəkildə göndərin. Biz də çalışacağıq ki, cavablandıraq, səsləndirək, yeni zamanda qonaqlarımız da cavablandırsın. Və həqiqətən də Mirban, nəzər yetirdiyimiz zaman bölgələrin bugünkü vəziyyətinə, kadr çatışmazlığı insanları narahat eləyir bölgələrdə. Ancaq orada yetərincə kadrlar olsa belə, o güvən varmı kənd sakinlərində və yaxud da rayon sakinlərində ki, orada fəaliyyət göstərən həkimlərə və yaxud da tibb bacılarına müraciət etsinlər? Ümumiyyətcə, şəhərə gəlmək istəyi insanlarda nədən yaranır? Bu sual hər kəsi narahat eləyir. Bəli, elə fasil arasında da biz Aqil həkimlə bunu qısa şəkildə müzakirə etmişdik və əslən mənim üçün də maraqlıdır. Niyə, məsələn, hər hansı bir şəhərdə gələn həkimə əhali daha çox güvənir, amma kənddə, qəsəbədə fəaliyyət göstərən bir həkimə o qədər də güvən olmur və o həkim orada çalışsa belə yenə də cəmaat həmin o həkimi qoyub da başqa bir yerə, başqa bir xəstəxanaya, şəhərə üst tutur ki, şəhərdə çalışan həkimə müraciət etsin. Sizcə elə bəzən kadr çatışmazlığını yaradan səbəblərdən biri də əhalinin o həkimlərə olan güvənsizliyi deyil, Aqil həkim? Bilirsiniz, çox düz qeyd edirsiniz sizə. Ancaq mən bu məsələyə iki aspektdən baxmaq istəyərdim. Aha. Belə deyək, hal-hazırda uzqar bölgələrdə, elə kətlərdə, mən hələ həkim demirəm, elə tibb işçiləri var ki, felşer olsun, tibb bacısı olsun ki, onlar yüksək səviyyədə biliyə və bacarığa malikdirlər, praktikaya malikdirlər. Və onların açıq etiraf eləyək, o uzqar bir kətlərdə, uzqar bir məntəqələrdə pasiyentə ilk tibbi yardım göstərib qoyduqları diaqnoz şəhər mərkəzi xəstəxanalarında tam təsdiqlənir. Hələ deyək ki, orada onlar hansısa bir instrumental müayinəsiz, laborator müayinəsiz o pasiyentə qoyduqları diaqnoz. Sadəcə olaraq əhali arasında bir balaca baxış bucağı fərqlidir. Yəni, hansısa bir həkim mərkəzdən gəlib, ya şəhərdə hansısa bir prestijli klinikada çalışırsa, bu deməli sabahlıdır. Bu, daha yaxşı müalicə metodu seçə bilər. Amma günümüzün reallığı budur ki, ola bilsin, hansısa bir özəl klinikada olsun, lap dövlət klinikasında olsun, çalışan, o mərkəzdə çalışan həkimin sabadı, o periferiyada, uzqar bir kətdə yaşayıb, orada illərlə yüksək peşəkarlığa malik olmuş, praktika yığmış həkimin yanında aşağı ola bilər. Ola bilər, nəzəri cəhətdən sabadı yüksək ola bilər. Son texnologiyalar, son yeniliklər barəsində o gənc kadrın, belə deyək, bacarığı, biliyi, yaşlı ya uzqar yerdə işləyənlərdən yüksək ola bilər. Amma praktika çox yerdə, ümumiyyətlə səhiyyədə praktika həmişə öz sözünü deyir. Mən o əhalimizin periferiyalarda tibbi xidmətin ala bilməməsinin bilavasitə səbəbini mən deyərdim ki, tibbi biliklərin, tibbi marifləndirmənin zəif olmasından əlaqələndirirəm. Yəni, əhalidə bu tibbi marifləndirməni gündən günə aparmaq lazımdır ki, əhali özünün birincisi hüquq və vəzifələrini bilsin və hansı problemi yarananda, səhətində hansı bir çatışmazlıq yarananda hara müraciət edəcəyini bilsin. Təbii ki, bir kənd məntəqəsində ya ASEM-də bütün ixtisaslı həkimləri orada cəlb eləmək ağla gəlməz bir məsələdir və hansısa bir deyək, instrumental ya laborator müayinə metodlarını o ASEM-lərdə yaratmaq bu biraz istər maddi cəhətdən, istər də ki, o həmin ASEM-in xidmət ərazisinə görə onu orada yaratmaq mümkün deyil. Ona görə o ASEM-lərə ərazisində olan pasiyentlərimizin deyək, əhalinin ASEM-lərdə çalışan ailə həkimlərinin, ailə sağlamlıq mərkəzinin tibb işçiləri tərəfindən düzgün yönləndirilməsi məsələsi var. Bu günləri şəxsən mən deyərdim ki, artıq tibb universitetini bitirmiş bakalavrlar və hələ bəzi yerdə rezidentlər artıq ASEM-lərə üst tuturlar. Niyə? Çünki o deyir, general olmaq istəyən
kiçik rütbədən başlamalıdır. Bəli, bəli. Qarşıda məqsəd qoyur ki, mən haradasa bir yüksək səviyyədə həkim olum, yüksək səviyyədə sabahlı bir həkim olum, o ilk növbədə ASM-lərdən başlamalıdır. Niyə? Çünki açıq etiraf edək, hansısa bir şəhər xəstəxanasında, ya lap özəl olsun, dövlət xəstəxanasının fərqi yoxdur. Oturub terapevt orada öz kabinetində hansısa bir pasiyenti qəbul edirsə, bu terapevt terapevt kimi baxacaqdır ona. Amma ASM-lərdə, uzqarada işləyən sahə həkimləri həm terapevt kimi çalışırlar, həm pediatr kimi çalışırlar, həm kardiyolog kimi çalışırlar, həm ginekolog kimi çalışırlar. Bütün sahə üzrə artıq onlar orada, mən deyərdim ki, ixtisaslaşmış kimi yetişirlər. Niyə? Məcburiyyətdən. Çünki bir uzqar bir ASM-də çalışan terapevt həkim bunun yanına gətirilən uşağa baxmalıdır, ilk tibbi yardımını göstərməlidir. Hər tərəfli bilməlidir. Hər tərəfli bilməlidir. O valideyn deyə bilməyəcək ki, mən bu uşağa baxa bilmirəm. Adama deyərlər, necə həkim olmuşsan, necə oxumuşsan bu 5 il, 6 il institutu. Mənim yaxşı xatirimdədir, biz institutu oxuyurduq. Dərməmətdən də həmin Allah canını sağ eləsin, professorumuz Zakir Əliyev uşaq nevroloji xəstəxanasında çalışırdı. Bilirsiniz, stomatologiya fakültəsi biraz bu səhiyyə sistemində tamam fərqli yanaşırdılar həmişə. O bir gün məni çağırdı yanına, dedi ki, oğul, ola bilər gedib elə bir yerə düşərsən ki, başqa adam yox, öz ailənin yanında bir abur olarsan. Ən azından uşaq sinir sistemi xəstəliklərini bilməlisən. Və mən ondan sonra o həqiqətən də onun dərsini oxudum. Gəlib çalışanda gördüm ki, bunun mənə nə qədər böyük kömək oldu. Ən azından hər sahədən bilib və bugünkü gündə o qarşımızda olan ilkin bizə müraciət edən xəstənin düzgün yönləndirilməsini biz artıq o ilk tibbi yardımı göstərib ASM-lərdən dövlət xəstəxanalarına göndəririk. Və burada da əhalini düzgün maarifləndirmək lazımdır ki, bu əhali artıq bu günləri bizim üçün vaxtilə neçə il bundan qabaq belə deyək bir xəyal olan bir hal Azərbaycan Respublikasında bu günləri gerçəkləşib. Artıq 5 ildir ki təbib qurumu yaranıb, icbari tibbi sığorta bütün əhalimizin hər birini pulsuz, təmənnasız bütün əməliyyatlarından tutmuş hər bir müayinəsinə qədər, stasionar yatışına qədər olan nə qədər ki istər qida, istər də daba dərman təminatının hər biri pulsuz, təmənnasız edilir. Bunları əhaliyə düzgün aşılamaq lazımdır ki, əhali öz gələcək həkimi düzgün bilsin və gedib orada sabah problem yaşamasın. Və xəstəxanalara üst tutarkən Xalidə xanım bəzən görürük ki, gənc kadrlar fəaliyyət göstərirlər, həkim kimi, peşəkar həkim kimi və xaricdə təhsil alıb gələnlər də var bunların arasında. Eyni ixtisas üzrə, eyni sahə üzrə bir xəstəxanada bir neçə həkim fəaliyyət göstərir. Lakin biz həmin xəstəxanaya, həmin həkimin qəbuluna getdiyimiz zaman bunun şahidi oluruq ki, sadəcə bir həkimin qapısının önündə növbə var və bir həkimin sadəcə saatlarla gözləyən xəstəsi var. Digər həkimlər isə gözləyirlər ki, nə vaxtsa hansısa bir xəstə bu həkimə tərəf gələr və müayinədən keçər. Bu cür həkimlərin bir neçə həkimin arasında özlərini doğrultması və özlərini təsdiq etməsi yerinə bölgələrdə gedib fəaliyyət göstərməsi daha məntiqə uyğun olmazmı? Əlbəttə ki, məntiqə uyğun olar. Əlbəttə bilirsiniz, səsləndirdiyimiz fikir biraz absurd çıxa bilər. Ancaq belə bir şey var ki, biz deyirik ki, işində peşəkar olan insanlar, biri müəlliməlik sahəsində yaxşıdır, biri həkimlik sahəsində yaxşıdır. Ancaq bizim cəmiyyətimizdə məhz bu şey formalaşıbdır ki, bu həkimdirsə mən də həkim olmalıyam. Əslində bu anlayış çox yanlış anlayışdır. Və bugün özəl sektorlara biz baxsaq, yəni üst tutsaq, görərik ki, məsələn, adi 50 yer ayrılıbdırsa laboratoriyaya, 70 insan o laboratoriyada işləyir. Yəni nə məcburdur? Yəni, sən 50 insan onsuz burada işləyir də, həcmində işləyirsə, sən başqa yerlərdə olmalısan, başqa qabiliyyətlərin əgər varsa da, sən o faktorlarda məhz özünü sınamalısan. Ancaq çox əfsuslar olsun ki, hər kəs deyir, mən həkim olacağım, hər kəs gəlir özəl sektorlara, rayonlar boş qalır. Ona görə mən şəxsən, yəni öz fikrimi deyim ki, kiçik bir kütlə ilə təlim keçirilməsini həkimlərimizin, kütləyə, cəmiyyətin fikirlərini dəyişməsinə qarşı təlim keçirməsini çox istəyirəm. Çünki bu bizim gələcəyimiz. Əgər biz bilirsiniz ki, 2020-ci il 27 sentyabrda məhz bizim torpaqlarımız işğaldan azad oldu və biz bu Azərbaycanı dirçəltməliyik. Buna görə Azərbaycana gənc kadrlar lazımdır. Və biz gələcəyə əgər gənc kadr deyiliksə bugün sözün əsl mənasında, onda əlbəttə ki, bizim təlimlərə çox ehtiyacımız olacaq. Və təbii ki, gənc kadr olaraq gələcəkdə biz sizi də nümunə olaraq görürük. İnşallah. Mehribanın çox gözəl bir sözü var. Hər
zaman Mehriban vurğuluyor ki, deyirlər ki, filan həkim yaxşı həkimdir, filan həkim yaxşı həkimdir. Ümumiyyətlə həkim necə pis? Savadlı həkimdir. Savadlı həkimdir. Həkim savadsız necə ola bilər? Axı neçə illər tibb universitetinə təhsil alır bu insan və həkimlik sahəsi digər sahələrdən daha məsuliyyətli bir sahədir. Bir insanın həyatı həkimin əlindədir və onun yaşayıb yaşamamasına artıq bir belə deyim faiz etibarıyla götürsə bir 30-40% həkimin əlindədir bu insanın yaşayıb yaşamaması. Və bu həkim necə savadsız ola bilər? Və bir gənc kadr olaraq mənim üçün maraqlıdır. Siz özünüz əslən hardansınız? Gəncəlisiniz. Hansısa bir bölgədə, belə deyim, bir ucqar bir kəndə sizi yönləndirsələr və yaxud da özünüzün belə bir fikriniz var mı ki, gedim, işləyim və yaxud da sizi təyinatla göndərsələr, bunu qəbul edərsinizmi? İndi burada deyərəm, edirəm. Zaman gələr, etmərəm, onu bilmirəm, onu zaman göstərər. Bəli, onu zaman göstərər. Ancaq mən düşünürəm ki, həqiqətən bizim həkimlərin deyil də, cəmiyyətimizdə olan insanların fikirləri məncə dəyişməlidir. Başqa pəncərədən bəzən baxsaz daha yaxşı və daha uyğun olar deyə mən düşünürəm. Çünki 6 il deyiliksə, əgər Azərbaycan Tibb Universiteti 6 il ərzində insanlara təhsil verir. Yəni necə savadsız bir həkim gələcəyə yetişə bilər? Bu fikir çox absurd fikirdir. Məhz biz indi orta ixtisas olaraq 3 illik təhsilimizi davam elətdiririk də. Ümumiyyətlə, belə deyim ki, bu təhsili davam elətdirə bilməyənlər onsuz təhsilini yarı yolda dayandırırlar. Ancaq bizim cəmiyyətimiz məncə bu şəhər olduğu üçün və tibb təbabətinin də şəhərdə inkişaf etdiyi üçün belə düşünürlər ki, məhz özəl sektorlarda işləyən həkimlər daha yaxşıdırlar. Ancaq bu fikir çox absurddur məncə, elə bir şey yoxdur. Əvvəllər özəl sektorlarda çalışan həkimlərə əhalinin inamı o qədər də geniş deyildi. Nəinki ki, dövlət xəstəxanalarında çalışan həkimlərə. Amma indi nədənsə məsələ biraz dəyişib. Yəni, dövlət xəstəxanasında mən elə həkimlər tanıyıram ki, həqiqətən də o qədər savadlıdırlar. Sözün əsli mənasında mən sevmədiyim o savadlı həkim ifadəsi var. Yəni, o insanlar bir baxışla, dərinin rəngi ilə, simada olan o problemlə, müəyyən o anamniz mərhələsində toplanılan müəyyən simptomlarla artıq qarşısındakı pasiyentə vurğulaya bilir ki, sənin problemin nədən ibarətdir. Amma bəzən heç özəl sektorlarda, özəl xəstəxanalarda bunu müşahidə etmək mümkün deyil. Neçə müayinədən keçməlisən, müəyyən problemlərin bilinməsi üçün nə qədər müayinələr olunmalıdır? Bununla bağlı izləyicimizdən bir qəşəng maraqlı sual gəlibdir. Elə istəyirəm ki, onunla davam edək, Mehriban. İzləyicimiz yazır ki, Aygün xanım yazır, mən sizə görən boydan yazıram, deməli mənim anam xəstə idi və dərdini heç kim tapa bilmirdi. Bütün şəhər xəstəxanalarında biz anamı müayinədən keçirtmişdik, mədəsində problem olduğunu düşünürdük. Anam ödündən əməliyyat olduğuna görə ödü bizim ağlımıza gəlmirdi ki, ödə problem ola bilər. Bakıya da apardıq, bütün nümunəvi xəstəxanaların hər birindən analizdən keçirdik, ancaq anamın dərdini deyən olmadı. Lakin bir həkim Gəncə şəhərində anamın hansı problemi olduğunu aparata salmadan belə müayinə zamanı onun danışıqlarından başa düşdü və bizə dedi, həqiqətən də xəstəliyi bu imiş və biz sonradan əməliyyat etdik, anam indi şükür vəziyyəti yaxşıdır deyir. Təbii ki, problemin nə olduğunu geniş şəkildə mən sizin nəzərinizə çatdıracağım, izləyicimizin fikrini də ətraflı şəkildə müzakirə edəcəyik, ancaq fasilədən sonra. Bəli, qaldığımız yerdən davam edirik. 050-243-9636 nömrəsi aktivdir. Bugünkü mövzumuzla bağlı siz də suallarınızı və fikirlərinizi bizimlə bölüşə bilərsiniz və yazın, görək, sizi maraqlandıran məqamlar nələrdir, hansı problemlərlə qarşılaşırsınız. Bizim üçün də bu mövzunu müzakirə etmək daha aktual və maraqlı olar. İzləyicimizdən az öncə mesaj gəlmişdi bizə və vurğuluyur ki, həkim, bir dəfə baxdı və dərdini dedi nədir. Ayrılacağımıza görə tam oxuya bilmədim xanımın fikrini. Bəli, xanım deyir ki, mənim anamda problem var idi və heç bir həkimlər bu problemin həllini tapa bilmirdilər. Lakin biz bir həkimin yanına getdik. Təbii ki, biz həkimin adını vurgulamayacaq. Həmin həkim mənim anamla danışarkən söhbət əsnasında artıq onun probleminin nə olduğunu dedi. Biz buna inanmadıq. O qədər aparatlar, o qədər müayinələr olunubdu və bu cür problem olmayıbdı. Həkim sadəcə sözlə bunu nə bildi deyə düşündük. Ancaq bir gecə anamdan çox güclü bir pristup
tutdu və apardıq anamı xəstəxanaya. Mütləq əməliyyat olunmalı idi deyə xanım vurğuluyor və əməliyyat olunarkən həqiqətən də həkimin dediyi problemlə qarşılaşdıq. Xanımın anasının öd yolunda daş var imiş və bunu isə heç bir aparat, heç bir müayinə zamanı görmək mümkün deyilmiş. Sadəcə artıq həmin o əlamətləri deyərkən həkim başa düşübdü ki, bu xanımın dərdi nədir, bu xanımın xəstəliyi nədir? Və həkim bəzən olur ki, o qədər bölgələrdə bununla bağlı şikayətlər olur ki, göndərirlər, daha çox rayonlardan gələn xanımlar olur, şikayət edirlər ki, həkimlər bizi çox yönləndirirlər ki, bu aparatdan keçməlisiniz, bu aparatdan keçməlisiniz, müayinə olunmalısınız, analizlər verməlisiniz, bu qədər analizlərin nə mənası var? Keçmişdə həkimlər sadəcə danışıqla bilirdilər ki, qarşımızda ki xəstənin dərdi nədir, problemi nədir, elə eyni zamanda izləyicimizin də sualı buna yaxındır, daha doğrusu başına gələn bir hadisə buna yaxındır. Elə bu barədə istərdik ki, geniş şəkildə sizin fikrinizi öyrənək. Buyurun. İzləyicimizin bizə verdiyi sualı mən cavab vermək istərdim. Yəni, siz dediyiniz kimi illər öncə hansısa bir həkimin yanına gedəndə instrumental müayinəsiz, laborator müayinəsiz hər bir xəstəyə yetərin qədər diaqnoz qoyub onun müalicəsi üçün köməkli edirdi. Amma indi artıq zaman da dəyişib, dövr də dəyişib, tələbat da dəyişib. Yəni bu mənada ki, mən deyərdim, insan həyatında nə qədər rahat yaşamaq varsa, o qədər də xəstəliklərin sayı artıb. Bu günləri, belə deyək, bir 30 il, 40 il bundan öncə ölkəmizdə inki kimi tibbi avadanlıqlar, tibbi bu qədər inkişaf etməmişdi. Ancaq bəlkə də xəstəliklər bu qədər bilinmirdi. Xanımın anasının probleminə gəldikdə ola bilər, hansısa həkim onu müayinə eləyər, ya instrumental müayinədəmi, ya laborator müayinədəmi haradasa nəzərdən qaçacaq bir hal ola bilər. Amma hansı bir həkimin onun belə deyək, müayinəsi zamanı xəstəliyini aşkar etməsi, bu o həmin həkimin peşəkarlığından irəli gəlir. Yəni həmin həkimin praktikasından irəli gəlir ki, bu həmin o pasiyentə hər tərəfli müayinə edir, hər tərəfli dinləyir. İstər ondan aldığı anamnezində, istərsə də instrumental müayinəsində, laborator müayinəsində artıq bu pasiyentin vəziyyətinin nə yerdə olduğunu o peşəkar həkim həmin vaxtı aşkar edə bilir. Və bunun üçün də ilk növbədə mən belə fikirləşirəm ki, açıq etiraf edək, bir, yenə deyirəm, Sovet dönəmində biz yaşamışıq, görmüşük, o dövrki səhiyyə ilə bugünkü səhiyyənin arası çox böyük bir fərq var. O dövrdə xəstəliklər bu qədər yayılmamışdı, bu qədər xəstəliklərin belə deyək, sayı artmamışdı. Bir uzqar bir kətdə yaşayan felşer bir xəstəyə hansısa bir diaqnozu qoyub, ona o dövrdə olan ən çox etibar edilmiş, tanınmış antibiotiklər, penisilin, ampisilin olan bir dərmanlardır. Onlardan istifadə edirdi və həmin o xəstələr sağalardı. Amma bugünkü günümüzün reallığı, bugünkü dünyada gedən qlobal problemlər, dünyada gedən hadisələr, İnsanlarda yaşam tərzi artıq insanların həyatına çox mənfi təsirlər göstərir. 30 il, 40 il bundan qabaqçı statistikaya baxanda bugünkü qədər istər onkoloji xəstələrin sayı artmamışdı, həssas qrup xəstələrin sayı artmamışdı. Yəni sağlam ruhda böyüyən, sağlam qidayla böyüyən, sağlam şəraitdə böyüyən insanlar daha da çoxudur. Amma bu günləri hər bir kəsin həyatına artıq informasiya, texnologiya o qədər sirayət edib ki, hər bir kəs hansısa bir problem yarananda informasiya girir, oradan özündən, hələ həkimdən qabaq özü haqqında artıq xəstəliyini aşkar edir ki, mənim xəstəliyim budur, bu buna psixoloji bir təsiri özü-özünə göstərir. Və instrumental müayinələrin bu tək mərkəzdə yox, şəhərlərdə, regionlarda bu qədər bu laboratoriya instrumental avadanlıqların artması təbii ki, son dövrlərdə ölkəmizdə gedən, səhiyyədə gedən islahatların daha sırayışlə getməsidir ki, az öncə qeyd etdiyim kimi, illər öncə nəinki mərkəzdə Bakı şəhərində xarici dövlətlərə üz tutan pasiyentlərimiz, xəstələrimiz vardı ki, öz ətrafımızdan olurdu ki, deyək qardaş, Türkiyə olsun, İran olsun, Avropa dövlətləri olsun, hansısa bir xəstəliklə bağlı onlar gedib orada əməliyyat olurdu, bu da yüksək maliyyə problemi yaradırdı. Amma bugün Azərbaycanda siz təsəvvür edin ki, regionlarda artıq, bilirsiniz, yəqin ki, izləyicilərimizdən məlumatı var. Bu yaxınlarda Şirvan bölgəsində böyük bir kardioloji mərkəz açıldı və bizim bir soydaşımız, az öncə mən dediyim kimi, vətənə olan sevgisi, vətənə olan istəyi,
onun vicdanı onu Almanya kimi bir dövlətdən qaytardı, getdi Azərbaycana ki, mən Azərbaycanda doğulmuşam və bilavasitə Şirvan bölgəsində doğulmuşam. O geldi orada, Almanya'da olan o bütün işini gücünü bırakıp gelip Azerbaycan'da hastalarına, o insanlarına xidmət edir. Ve bu günlerde benim məlumatım var ki, bəli, bu güzel örnekdir. Hakikaten bunu her bir kez eləməlidir. Ve benim məlumatım var ki, bu adam səhər saat 8'den girir o hastalığa, akşama kadar günde ne kadar hastalığa, həmin bölgə artık demiyorlar ki, kardiyoloji problemlerine göre hiç Bakıya da üst tutmurlar. Her bir kez oraya gelirler. Ve eyni zamanda bugünler Azerbaycan'a artık ister uzmanlar olsun, ister Rusya Tibb Akademiyası bitirmiş rezidentler olsun, 120'ye kadar sabahlı gənclərimiz akın edir. Bu da tabii ki onların Azerbaycan səhiyyəsinə vereceği töhfənin başlanğıcıdır ki, bir neçə ildən sonra artık bizim bu sahada, mən belə başa düşürüm ki, heç bir problemimiz olmayacak. Tək söhbət hansısa bir cərrahi əməliyyatlarına gitmir. Neuropatolog olsun, istər terapevt olsun, istər pediatr olsun və digər sahələrdə ölkəmizə qayıdıb gələn o sabahlı gənclərimizin, sabahlı həkimlərimizin periferiyalara getməsi, könüllü sürətdə gedib orada əhaliyə xidmət etməsi, təbii ki, bir 2-3 il, kısa bir zaman ərzində mən əminəm ki, o siz az öncə qaldırdığınız o problem ki var, ASEM-lərdə, tibb məntəqələrində, orada da o vəziyyətin daha yaxşı olmasına kömək göstərəcək. Və bizə izləyicimizdən gələn bir mesaj var. Mən istərdim ki, onu da vurğulayım. Bu dəfə bizə yazan əslində bir vətəndaş deyil, elə özü də bir həkimdir. Yazır ki, salam, hər vaxtınız xeyir olsun. Sizə yazıram Samux rayonunun Qovlarsarı kəndindən. Mən özüm burada tibb məntəqəsində ilkin tibbi yardım üçün fəaliyyət göstərirəm. Amma məni ən çox təəssüfləndirən məqamlardan biri də kəndimizdə, yəni bu qədər böyük əhalinin olduğu bir kənddə bir dənə belə əczaxananın olmamasıdır. Qeyd edeyim ki, biz xeyli aralıda bir qəsəbədə əvvəllər 3 idi, indi isə bir dənə əczaxana yerləşir. Orada da əczaçılar o qədər də dərmanlar haqqında məlumatlı deyillər və əksər dərmanları da tapmaq mümkün deyil. Və əgər orada da dərman tapılmasa, mütləq Samux rayon mərkəzində yerləşən aptekdələr üst tuturlar. Olmadıqda isə yenidən Gəncə şəhərinə getməyə məcbur qalırlar. Beləcə bir çox xəstələrimizin vəziyyəti anındaca hər hansı bir dərman müdaxiləsi ilə düzələ bilərdisə, daha da ağırlaşır. Bu da təbii ki qəsəbələrdə və kəndlərdə yaşayan əhalinin ən böyük bədbəxtçiliyidir deyir. Təşəkkürümüzü bildirir ki, belə bir məsələni də Zərifə xanım işıqlandırır və ümumiyyətcə əczaxanada çox gözəl bir problem. Müəyyən dərmanların olmaması. Düzgün qaldırmış bir problemdir. Günümüzün problemidir. Açıq etiraf edək ki, ucqar qəsəbələrdə, yaşayış məntəqələrində əczaxanaların olmaması, bilirsiniz ki, artıq elə səhiyyəmizdə də elə bir sektorlar var ki, bunlar özəl sektorlar gedir. Məsələn, əczaxanaların açılması, onların idarə edilməsi bu artıq dövlət sektorundan çıxmış bir haldır. Ona görə də onu da orada yaratmaq üçün həmin ərazidə əhalinin alıcılıq qüvvəsi lazımdır ki, hansısa bir belə deyək, bir sahibkar aparsın, orada bir əczaxana açsın, orada daba dərmanla təmin edilsin, firmalar o dərmanları orada satılması üçün köməklik göstərsin. Bunun sabahları o açılan, ora qoyulan sərmayənin götürülə bilməməsi üzbatından artıq həmin əczaxanalar demək olar ki, bağlanmaq təhlükəsi qarşısına qalır. Ona görə heç kəs o adımı atmırlar. Yəqin ki, bunu da artıq yavaş-yavaş bir formata salınacaqdır. Uzgar periferiyalarda olsun, rayonlarda olsun. Rayonlarda yetərin qədər əczaxanalar var, amma uzgarlarda çox düzgün qeyd edilir. Elə yerlər var ki, məsələn, deyək bir 6000, 5000 əhalisi yaşayan bir ərazidə bir əczaxana var. O da günün müəyyən vaxtlarında işləyir. Orada çalışan sırf həmin ixtisaslı olmayan kadrlar olduğuna görə o dərmanların əhaliyə çatdırılması düzgün yönləndirilmir. Burada da yenə hər işin başında kadr problemi durur ki, periferiyalarda belə də tibb təhsili almış əczaçıların gedib orada çalışmasına şərait yaratmaq lazımdır. Aha. Onlara kömək lazımdır ki, onlar gitsin orada şərait qursunlar, yaratsınlar ki, orada yerli əhali təbii ki, bir dənə hansısa bir ağır kəsici dərmanı, hansısa bir ilkin tibbi yardıma lazım olan derman olmaması sabah böyük bir problem yarada bilir. Böyük bir problemdir və xəstənin vəziyyətinin daha da ağırlaşmasını üçün kiçik bir səbəb olar bilər bəzən bir dərmanın anındaca qəbul edilməməsi. Və ümumiyyətcə bu problem əslində günümüzdə bir çox kənd yerlərində var. Heç ucqar kənd olmasın, amma belə deyək də müəyyən qədər əhalisi olan Aran bölgəsinin kəndlərində də, rayonların kəndlərində də bu hal müşahidə olunur. Ümumiyyətcə vətəndaşların bu problemləri qaldırılmalıdır. Yəni təbii ki bunun üçün bir çarələr var. Amma
Gənclərin də burada mənə elə gəlir ki, düzgün yanaşmama tərzləri var. Yəni, niyə məhz bir kənddə, bir qəsəbədə, həmin o kənddən qəsəbədən olan bir gənc çalışmasın ki, kənardan gələn bir kadr çalışsın ki? Çox maraqlı sualdır əslində. Mən özüm bir gənc olaraq fikirləşirəm ki, yəni, ümumiyyətlə, bilirsiniz, əgər şərait yaxşı olsa, niyə insan orada qalıb işləməsin? Əlbəttə ki, bunu biz gənclərin əslində deyirik, biz gənclərik günahkar. Siz indi hal-hazırda sualı mənə belə ünvanladınız. Tam siz gənclər deyil də, əhalinin də müəyyən qədər günahı var burada. Bəzən burada digər faktorlar da var, maddi cəhət də var. Bu artıq bəli, günah kimi sayıla bilməz, normal bir halda. Amma problemin kökündə bir məqam var ki, məsuliyyətsiz yanaşma məsələsi var. Yəni, gənc getmək istəmir, əhali də gələn gəncləri qəbul etmir bəzən. Və nə qədər gəlib orada gənc kadr çalışsa belə, əczaxanası olsun, xəstəxanası olsun, yenə də ona güvənməyərəkdən şəhərə hər hansısa bir xarici ölkədə təhsil alıb gəlmiş bir həkimin yanına üst tutmaq istəyir. Nəinki öz tibb universitetimizdə təhsil alan gəncləri. Ümumiyyətlə bizim gənclərimiz, elə içim mən qarışıq, özüm də deyim, belə fikirləşirik ki, gedirik xaricdə biz təhsil alırıq və ya hər hansısa bir həkim gedib xaricdə təhsil alır. Biz düşünürük ki, xaricin verdiyi təhsil bizə 1-ə 5 nə isə qatır. Ona görə biz hər hansısa bir uzman, professor gələndə ilk öncə onların yanına üst tuturuq. Bu da əslində fərqli bir baxış açısıdır. Ancaq mən belə bir məqama toxunmaq istəyirəm ki, hardasa bir il öncə mən Kamran Əsədovun bir sujetinə baxmışdım. Məhz o sujetdə bu sözü deyir ki, hal-hazırda mən özüm Gəncə Tibb Kollecində oxuyuram və bildiyimiz kimi hardasa 4 bölgədə səhv etmirəmsə, bu tibb kolleci fəaliyyət göstərir. İkisi Bakıdadır, 1 və 2 nömrəli baza kolleci. Gəncə Tibb Kollecidir, bir də Mingəçevir Tibb Kolleci var ki, Şəki indi tam dəqiq bildiyim 4 dənədir də. Ancaq Oğuzdur, Bərdədir, Şəmkirdir, hal-hazırda Qazaxdır. Bizim Gəncə bəli, bizim Gəncə Tibb Kollecində biz baxsaq, əksəriyyətən Gəncə şəhərindən çox məhz bölgələrdən gələn axın bura həddindən artıq çoxdur. Bakıda da Gəncədən gedənlərin sayı çoxdur. Həddindən artıq çoxdur, bəli. Bu necə bir düşüncədir bilmirəm, ancaq mən fikirləşirəm ki, məhz orada da bu təhsil müəssisələrində ən azından hər bir bölgədə bir dənə tibb kolleci açılmalıdır. Əgər biz gələcəyə həqiqətən savadlı tibb işçiləri yetişdirmək istəyiriksə də, bu tibb kolleci hər bir bölgədə fəaliyyət göstərməlidir. Ancaq çox əfsuslar olsun ki, biz indiki dövrümüzdə bunu görə bilmirik. İnşallah... O zaman bunu vurğuluyursunuz ki, şəhərdə yaradılan təhsil və ora cəlb olunan gənc şəhərdə tibb sahəsini görüb, oradakı müəyyən qanararı belə deyək də, dadını bildikdən sonra qayıdıb kənddə o təhsil almadığı, başqa bir yerdə təhsil aldığı bölgəyə daha çox üstünlük verir, nənki o kənddə? Gəlin, belə deyək də, mən Gəncə Tibb Kollecində oxuyuram. Oranın çox mükəmməl dərs keçmə rejimi var və bitirdikdən sonra da yüksək səviyyədə işlərlə biz təmin oluna bilirik. İndi biz əlimizdəki bu fürsəti burada qoyub hər hansı bir rayona gedərikmi? Təbii ki, də getmərik deyə mən düşünürəm. Məncə elə hər kəs öz bölgəsində çalışsa yaxşı olar. Siz də doğru seçim edirsiniz ki, siz məsələn Gəncədə çalışırsınız. O zaman belə də bir sual yaranır. Hər kəs şəhərdə çalışdı, hər kəs paytaxtda çalışdı. Bəs kəndlərdə kim çalışsın? Kəndlərdə hansı həkim fəaliyyət göstərsin? Məsələn, əvvəllər bir qanun var idi. Universiteti bitirən tələbə artıq təyinatla ilk öncə təcrübəsi üçün, daha sonra isə həkim çalışmaq üçün müəyyən kəndlərə, qəsəbələrə göndərilirdi. Amma indi bu yoxdur, gənclər azad seçim edirlər. Mənlə gəl problemin kökündə bu səbəbdə dayanır ki, azad seçimlilik də artıq onların kəndlərdən, qəsəbələrdən uzaqlaşmasına gətirib çıxarır. Əgər, məsələn, bu, bəli, əlbəttə ki, günümüzdə çox qlobal problemlərdən biridir ki, məsələn, mən vurğuladığım kimi, hal-hazırda bizim kollecimizdə 6-7 bölgədən gələn insanların sayı nisbətən şəhərə nisbətən çoxdur. Həddindən artıq çox demək olar ki. Və məsələn, bu qanun olsa çox yaxşı olar ki, məhz gəldilər, okey, versinlər təhsil. Məsələn, Gəncə Tibb Kolleci versin təhsilini. Qazağa da versin, Bərdəyə də versin. Əgər hələ ki, orada təhsil prinsipi olmursa da, burada gəlsinlər, alsınlar. Ancaq buranı bitirdikdən sonra hər kəs öz bölgəsinə işçi olaraq getsin. Məsələn, bu qərar qoyulmadığı üçün və hər şey biz gənclərin öz əlində olduğu üçün, bizim azad seçimimiz olduğu üçün və görürük ki, şəhər bizə artıq bu imkanları yaradır. Biz artıq getmirik o rayonlara. Qalıb şəhərdə işləyirik və kütlə artıq şəhərə axışır və burada kadrlar,
həm necə deyim, yaxşı kadr, yaxşı kadr olduğu qədər də pis kadrlar da yetişir və beləliklə rayondan artıq işləmə imkanı sıfıra düşür. Burada da bir sual yaranır ki, tələbə tibb universitetində olsun, tibb kollecində olsun, təhsil alarkən məqsədi nədir? Həqiqətən səhiyyədə öz sözünü deyən nümunəvi bir həkim olmaqdır mı bu sahədə, bu istiqamətdə? Hansısa ehtiyacı olan xəstənin dadına yetib onu müalicə etməkdir mi? Heç kimin tapmadığı o unikal müalicə üsulunu tapıb nümunəvi bir həkim olmaqdır mı? Yoxsa tibb universitetini bitirdikdən sonra mən bu qədər xərç çəkmişəm, mən bu qədər təhsil almaq üçün zaman sərf etmişəm, maddi baxımdan bunu geri qazanmalıyam deyə düşüncəsi yaranır. Bu düşüncə ilə təhsil almaqdır mı ki, mən həkim olub özümə şərait qurmalıyam, özümə gələcək qurmalıyam və maddi baxımdan daha çox gəlirli olan bir sahədir. Ona görə mən bu sahəni seçmişəm. Təbii ki, bu sual yaranır insanlarda ki, həqiqətən həkim olmaq üçün mü təhsil alırlar tibb universitetində bəzi tələbələr və yaxud da özlərinə gələcəkdə gözəl şərait və həyat qurmaq üçün mü? Bax, bu insanlarda biraz qorxu, biraz da sual doğurur. Müzakirə edəcəyik, ancaq fasilədən sonra kanal dəyişməyin. Fasiləmiz bitdi. Bugünkü mövzumuzla bağlı sualını, fikrini izləyicilərimiz bizimlə bölüşə bilərlər. Yazın görək, siz də tibbi xidmətlərdən istifadə etmək üçün, əgər kənd yerində yaşayırsınızsa, həmin o kənddəki tibb məntəqəsinə mi müraciət edirsiniz, yoxsa şəhər yerinə? Və yaxud da həmin o tibb məntəqəsində sizin istəklərinizə cavab verəcək xidmətlər varmı? Bunu da bizimlə bölüşə bilərsiniz. Və elə bu suallardan yola çıxaraq, biz də təkcə mütəxəssislərimizlə deyil, həm də Gəncə ətrafı bir çox rayonlarda, bir sıra rayonlarda belə deyək ki, sorğu keçirdik və rayon əhalisinin bir qismindən cavablar almaq istədik. Gəlin izləyək, bir neçə rayonda həyata keçirdiyimiz bu sorğunun cavabı bizi qane edəcək mi ya yox, bunu isə sorğu bitdikdə müzakirə edəcəyik, diqqətlə dinləyək. Bölgələrdə həkim çatışmazlığı illərdir öz aktuallığını itirmir. Kənd xəstəxanalarında isə vəziyyət daha acınacaqlıdır. Rayonlarda həkim çatışmazlığından əhalinin vəziyyətində problem yarandıqda rayon mərkəzlərini üst tutmaq məcburiyyətində qalırlar. Belə olan halda isə xəstənin sağalması bir növ Allahın ümidinə qalır. Bəs gəlin görək, rayonlarda əhali səhiyyədən məmnundurmu? Gəlin elə bu sualımızı kənd sakinlərinin özünə ünvanlayaq. Xəstələnəndə məcburuq ki, biz rayona gedək. Yəni, belə çox da əziyyət çəkirik. Valla, kəndimizdə tək tibb məntəqəsi yoxdur. Həkimdən ötürü rayona getməliyik. Ya Qaramanlı 2-3 kilometrdir. Oray bir iğnədən ötürü oraya getməliyik. Bizim vaxtı ilə kəndimizdə tibb məntəqəsi olub. 2 həkim işləyib. İndi xəstələrini evimizin altında ölürük. Həkim tapmırıq. Bizə tibb məntəqəsi lazımdır. Kəndimizdə tikilsin, uzaq getməyək, gedək orada malcəmizi alaq, iğnəmizi vurduraq, yaşlı adamıq, xəstələnirik, qalırıq öydə pis günə. Bizim qocalarımız, xəstələrimiz var, ağrı ürək xəstələri, böyrək xəstələri, bizim cavanlar, qoca, biz məcbur qalırıq ki, gedək ya Yelvağa, ya Qaramanlıya. Yaxşı olar ki, bizə bir tibb məntəqəsi ya balnisasla, həkim gələ, sestrası olar. Vallahi mən səhər oğlumun iynəsini mən vurmuşam, oxumamışam. Gecənin bir aləmi uşağın qızdırması qalxır. Nəvəmiz var, uşağımız var, yaşlımız var, qoca var. Heç bir yerə getmək mümkün deyil. Qaramanlı kəndi ilə bizim aramız ən azından bir 3 kilometr var. Hələ bəlkə də artıq olar. Gedirsən, həkim tapmaq olmur. Bizdə əvvəl fəaliyyət göstərib, tibb məntəqəsi olub. Həkimlərimiz olub, həkimimiz olub. Lazım olanda uşağımızı götürüb aparmışıq, bir yardım göstərib. Buradan Yevlağa getməkdən ötəri ən azından 1 saat, yarım saat vaxt lazımdır. Qızdırması qalxır, zəhərlənmə verib, bilgiyə tapıb onun müalicəsini elətdirə bilmirik. Daha qızım var, ürək xəstəsidir. Bax, təzyiqə qalxır, yenir qadın. Bilmirəm ki, hara aparam. Qalırıq belə. Ki, nə banisəmiz yoxdur, nə aptekimiz yoxdur. Bir dənə dərman tapmırıq. Deyə, bax, bir aydır mənim ayağıma zad olubdur. Çirk elibdir, mən gedə bilmirəm. Buradan heç hara aparam. Maşın yox, bir şey yox. Təzyiqli adamam. Gündə təzim yenir, qalxır, ölüm əyəğində olulam. Bax, bu deyə, əyəğim belədir, mənim əyəğimi açıb tarayan yox. Abala, bax, şəkərim. Təzikim var, şəkərim var, xəstəyəm, yaşlıyam. Kəndimizdə heç nə yoxdur. Nə elə bir ginək sestrası var, nə həkimi var, nə məntəqəsi var, heç nəyə yoxdur qadın alım.
Lazımdır ki mesela bize yardım için öyle bir yardım ediyorsunuz. Onlar da keşke körpü uşağımız var. Mesela öyle bir yeni suluka getirir, çatırabilmirik. Ha eleyip oradan buraya gelene kadar, yardımcı da gelene kadar bize çatmıyor. Bize lazımdır öyle bir mentega, bize lazımdır öyle bir yine hekim, bize lazımdır mesela sestra. Bunlarımız yoktu, kette yoktu. Aptekimiz yoktu. Ben özüm şahsen epilepsiya hastasıyım. Bak yıkılmışım, kolumu it tutuptu. Kanın içinde kaçırdılar ancak Yevlak şehrine. Balinsiye. Ona göre derim ki bir aptekimiz olsa tez yakın yerlerde yani kaçmaktan öterde bir hastalığı tutan vakti. Hastalığım tutulanda yıkılırım berden aynı. Hiçbir hekime zada çatırmak meselesi yoktu. Bizim kendimizde hastalığına yoktu. El olur geceler hastalığının yani korucu almıyor vaktinde çatmıyor. En azından bir tane tip muayenesi olsa bile yani orada gidip en azından muayene alırız. Bir de görsen gece adam hastalığını şehre gelmek mecburiyetinde kalırız. Xəstələndə Gəncə şəhərinə üz tuturuq. Kəndimizdə xəstəxana yoxdur. Bir balaca poliklinika var. Xəstəxana yoxdur, aptek yoxdur. Biz hər şey üçün gərək şəhərə gedək. Gəncəyə üz tutaq. O da çətindir. Birdən olur, gecə yarı olur, olmur, gedə bilmirik. Bəli, məmnunum. Çox gözəl, şəffaf şəkildə keçirilir. Həkimlərimiz çox savadlı, yaxşı həkimlərdir. Biz siz aparat olmayanda şəhərə göndərirlər ki, oradan keçək də biz müayinədən. Ama kalan özlərində nə asılıdırsa burada keçirik hamısından yoxlanışdan. Bəli, mən rayon xəstəxanası ümumiyyətlə səhiyyədən çox razıyam, məmnunam. Hal-hazırda da demək olar ki 2 aydır mən rayon xəstəxanasına müraciət edirəm. Səhhətimlə əlaqədar özdə çox razıyam. Hansı ki müayinələr yoxdur burada rayonda. Ona görə göndərişdən mən Gəncə gedirəm, Gəncə şəhərində orada həm özəl xəstəxanaya, həm də dövlət xəstəxanasında mən orada müayinə keçmişəm. Öz rayonumuzun da səhiyyəsindən çox, həqiqətən çox razıyam. Mən öz alıma deyə bilərəm ki, kifayət qədər məmnunam. Və belə deyək də, rayon mərkəzi xəstəxanasına müraciət edirəm. Sığortayla, tibbi sığortayla normal bir xidmət var. Şəxsən mən razıyam, bəli. Razı, rayonda hər tərəfli yaxşıdır, sağ olsunlar. Yaxşı xidmət edirlər. Məsələn, mən şəkər xəstəsiyəm, dərmanımı pulsuz verirlər, ha bax, vaxtlı vaxtında gedib alıram. Həkimlərin xidməti 100% yaxşı, əla. Gedirik pulsuz, məsələn, yoxlanma pulsuz, hər şərətdən, hər cəhətdən yaxşıdırlar, sağ olsunlar. Amma burada da o dərəcədə avadanlıq, o dərəcədə şərait yoxdur axı. Ona görə məcburuq şəhərə müraciət eləməyə. Səhiyyədən dəfələrlə zəng eliblər ki, harasa ehtiyacın varsa pulsuz göndərək get, maniyə ol gəl. Çox razıyıq, çox razıyıq. Rəngindən, üzəyindən razı deyil. Ona görə Gədəbəydolar yoxdur. Onlardan ötürü cəmaat gedir Gəncə, Şəmkirə, ancaq oralarda o çirətdə əziyyət çəkirlər. Burada olsa daha gözəl olar rayonda. Rayonun özündə olsa daha gözəl olar. O da yoxdur. Xahiş edirək ona cəmaata nəzər alıb da onlar bura təşkil edirlərsən. Və mövzuya cavab olaraq səhiyyəndə fikrini öyrəndik. Deməli, bölgələrdən Gəncə Birləşmiş Xəstəxanasına vətəndaşların üz tutmasının ilkin səbəbini demək istəyirəm ki, ixtisaslı kadr çatmamazlığıdır. Çox əfsuslar olsun ki, mən Daşkəsən rayonunda 2 ay bundan əvvəl patronaj xidmətlə bağlı olanda izamiyyədə orada mən gördüm ki, Daşkəsən rayonunda cəmi 2 həkim fəaliyyət göstərir. Bir mama ginekoloq, yaşlı qadın, düzdür ixtisaslı, təcrübəli, savadlı bir həkim. Bir də həkim, terapevt, təcili tibbi yardım stansiyasını da idarə edir, terapevtik xəstələri də. Çox məyus oldum ki, Daşkəsən rayonunda 2 həkimlə Daşkəsən rayonunu vətəndaşların xidmətini çatdırmaq əlbəttə ki, çox çətindir. Ona görə ən çox bura üz tutan Daşkəsən rayonundandır vətəndaşlar, bir də Samux rayonundan. Samux rayonunda da çox əfsuslar olsun, o rayonda da olmuşam. Orada da çox gözəl istifadəyə verilmiş yeni bina, bütün aparatlar, orada da ixtisas həkimləri çatmamazlığından bir də Samux rayonunun, Göranboy rayonunun əhalisinin müəyyən Gəncə yaxın kənd qəsəbələrindən məsafə yaxınlığına görə elə vətəndaşlar birbaşa müraciət qəbul olunduğuna görə ona görə Gəncə şəhərinə üz tuturlar. İnşallah Samux rayonunda
yeni təzə direktor təyin olunub, cavan. Artıq o həkimləri cəlb eləməyə başlayıb. Bir də ki, insanların Gəncə şəhərinə üst tutmalarını kadr çatmamazlığından əlavə sizə dedim, müəyyən maddi-texniki bazanın zəif olması, bəzisində dediyim ki, maddi-texniki baza olsa da, müəyyən aparatlar olsa da, həmin aparatlar üzrə çalışan mütəxəssislərin olmamasıdır. Ən vacib yəni bunlardır. Gəncə Birləşmiş Xəstəxanaya bunların üst tutması. Bəli, ətraf bölgələrimizdə, rayonlarımızdan bir çox sakinlərinin, kənd sakinlərinin hətta fikirlərini, şikayətlərini eşitmiş olduq. Kənd sakinlərinin əksəriyyəti kəndlərdə əczaxanaların və eyni zamanda tibb məntəqələrinin olmamasından şikayətləndirər. Çünki yaşlı nəslin nümayəndələri həqiqətən də əziyyət çəkirlər şəhər məntəqələrinə gedərkən və yaxud da vəziyyəti biraz ağır olan xəstələr var ki, onların ora gedib çatmağa nə qədər vaxt lazım olur və ola bilsin ki, günün hansısa bir saatında vəziyyəti ağırlaşan bir xəstənin kənddə tibb məntəqəsi tapmadığı üçün rayonlara və şəhərlərə üst tutması nə qədər əlverişlidir. Təbii ki, bütün bunları dinləmiş olduq, eşitmiş olduq bölgələrdə olan sakinlərin şikayətlərini və eyni zamanda Solmaz xanım buna uyğun olaraq bir fikir də bizə yönləndiribdir. Göranboy rayonunun Alpol kəndindən Solmaz xanım yazır ki, bizim kənddə bir xanım var ki, daha doğrusu bir tibb bacısı var ki, orada bütün problemləri, bütün şikayətlərin hər biri ilə həmin tibb bacısı məşğul olur. Eyni zamanda hamilə xanımlar olsun, istər başqa bir şikayətlər olsun, hər bir sahədə ona yönlənən xəstələrin müalicəsi ilə və müayinəsi ilə məşğul olur və yüksək səviyyədə nəticələr əldə olunur həmin kənddə. Təbii ki, həkim, siz də eşitdiniz kənd sakinlərinin şikayətlərini və fikirlərini. İstərdik ki, bununla davam edək. Sizin fikirləriniz nədir? Mən yenə az öncəki fikrimə qayıdıram. Yəni, o kəndlərdə, tibb məntəqələrində, ASM-lərdə xidmət göstərmək üçün kadrların çatışmazlığının ən başlıca səbəbi kadrlarımızın ya doğulduqları ərazilərə, yaşadıqları bölgələrə qayıtmamasıdır. Bunu da başa düşürük, bu gənclərin arzularının, istəklərinin daha qarşıda olması, daha yüksəklərdə olması və indi hal-hazırda Azərbaycandan görürsünüz ki, mən tibb sahəsində deyirəm, çox beyinlərimiz xarici dövlətlərə axır, Avropaya, qardaş Türkiyə orada təhsillərini davam elətdirmək üçün çoxu gedir. Bunların qarşısının alınıb, bunların yerlərdə, regionlarda fəaliyyət göstərilməsi üçün mən belə fikirləşirəm ki, ilk növbədə necə ki, Sovet dönəminin vaxtında təyinat məsələsi vardı. Bu təyinat məsələsi, məcburi təyinat məsələsi yenidən tətbiq edilməlidir və hər bir kəs doğulduğu bölgəyə ən azından göndərilməlidir ki, bu gedib orada neçə il, 3 ilmi, 5 ilmi çalışsın. Bu günləri birisi təhsil sistemində elə bir sistem yaradılıbdır ki, gedib o yaşadığı yerdə onun bütün maddi tərəfdən, istər yaşayış, həyat tərzi tərəfindən problemləri həll edilir və o vətəndaş, o müəllim deyək gedib hansısa bir uzqar kətdə dərs demək üçün sertifikasiya imtihanından keçir və gedib orada dərsini deyir. Bizdə də mən belə düşünürəm ki, bu proses, bu tətbiq edilməlidir. Artıq hər kəsin öz şəxsi problemi kimi yox. Sadəcə olaraq, həmin bölgədə yaşayan əhalinin istəyini nəzərə alaraq, həmin bölgədə yaşayan əhalinin problemlərini nəzərə alaraq, o bölgəni həkim kontingenti ilə, tibb işçiləri ilə təmin etmək lazımdır. O ki, qaldı o bölgələrdə yaşayan orada tibb bacısının, deyək, tibb işçisinin hər bir sahəyə də xidmət etməsi təbii ki, o onun məcburiyyətindən dolayı yaranan bir haldır ki, neçə illər isə o hər bir bölgədə açıq etiraf edir. Respublikamızın hər bir bölgəsində, hər bir uzqar kəndində elə bir tibb işçilərimiz var ki, fədakarcasına əhaliyə xidmət göstərir, çalışır. Yəni bunlar hər birimizin ətrafımızda da var, tanıdıqlarımız da var ki, onlar gecə gündüz bilmədən çalışır ki, o əhaliyə ilk tibbi yardımı göstərsin və lazım olan yardımın rayon xəstəxanalarına göndərsin. Mən bir şey nəzərinizə çatdırım ki, artıq bilirsiniz, az öncə qeyd edildi, biz 2020-ci sentyabr ayının 27-sində başlamış vətən müharibəsindən qalib bir xalqın qalib nümayəndələri kimi çıxdıq və artıq torpaqlarımızın işğaldan azad olunmuş
bütün her bir bölgesi azad olunmuş ve Azerbaycan üstəkli bayrağı nəinki Laçın, Kəlbəcər, Qubadlı, Zəngilan, Ağdam ve 2023-cü ilin oktyabr ayının 15-də Ali Başkomandanımızın fəaliyyətinin 20 illik yubileyinə əlaqədar olarak Xocalıda, Xankəndidə dalgalanması bu bizim için büyük bir gurur verici haldır. Xalqımızın her birini bu gözəl gün münasibətlə təbrik edirəm ve eyni zamanda Ali Başkomandanımızın yeniden prezident seçilməsi münasibətlə ürəkdən təbrik edirəm. Dövlətimiz yeni yaranıb. Müstəqil dövlətdir, gənc dövlətdir. Mən sizə deyim ki, başqa Avropa dövlətləri olsun. Lapsa qardaş Türkiyə dövlətinin özü icbari tibbi sığortanı 45 ilə tam formalaşdırıbdı. Amma biz 5 il müddətində Azərbaycanda səhiyyədə olan o yenilikləri saysaq, yəqin ki bu dilə gəlməz. 700-dən çox tibb müəssisəsinin yenidən tikilməsi, bütün infrastruktura təmin edilməsi, bütün restorasiya edilməsi və bunlar hamısı səhiyyəmizin son bu 5 il müddətində olan nailiyyətləridir. Təbii ki, qısa bir müddət ərzində mən əminəm ki, bizim bu günlər bu qaldırdığımız qlobal problem ki var o bölgələrdə tibb işçilərin çatışmazlığı, bunlar bir yaxın bir günlərdə artıq keçmiş zamana dönəcəklər. Və amma əminəm. Həkim, İşğaldan azad olunmuş torpaqlarımızda təbii ki, güman edirik ki, çox gözəl səhiyyə ocaqları, səhiyyə məntəqələri fəaliyyət göstərəcəkdir və biz də güman edirik ki, sizin dediyiniz bu cəsarəti, bu sücayəti bütün tibb universitetini bitirən gənclərimiz göstərməyə çalışacaqlar ki, könüllü şəkildə gedib orada fəaliyyət göstərsinlər. Çünki dağlıq ərazidir və oradan şəhərə gəlmək daha çətindir, nəinki yaxın ətraf rayonlardan, bölgələrdən. Məsafə elə, təbii ki, və həmin ərazilərdə savadlı həkimlərə və eyni zamanda səhiyyə işçilərinə daha çox ehtiyac var. Elə istərdik ki, Aytaç xanım, siz də eşitdiniz. Göygöl rayonundan da şəhər sakinlərinin, Göygöl şəhər sakinlərinin fikrini eşitdiniz. Sizin münasibətiniz nədir? Bilirsiniz, bizim münasibətimiz necədir? Biz bu vətəndaşların gördüyünüz kimi bizdən Göygöl rayonundan çıxış edən vətəndaşların hər biri razılıq əlaməti bildirdi. Buna səbəb bizim baş həkimin və direktorun istər xəstəxana işçilərinə, istər də kənd tibb məntəqələrinin hər ay, ayda bir dəfə bizim sosial şəbəkəmizə baxsanız, oradan bariz nümunələri var ki, hansı ki, bütün işçiləri yığaraq təlim keçirilir. Hansı ki, ilkin tibbi yardımların göstərilməsi ilə bağlı. Hər ay ayın əvvəlindən kənd tibb məntəqələrinə, kəndlərdən danışıram ki, bizim 40-a yaxın kəndimizdə hansı ki, tibb bacıları, felşer və həkimlərimiz var. Orada hər ay ayın ön bir günlərində, məsələn, bazar günlərinə və ya istirahat günlərinə düşməyərək günlər seçilir ki, hansı ki həmin günlərdə işçilər gətirilir, həmin işçilər gətirilir xəstəxanaya. Xəstəxanaya gəldikləri zaman ilkin öncə kəndlərdə olan problemlər, xəstələrin şikayətləri, olan narazılıqlar, çatışmamazlıqlar dinlənir. Dinləndikdən sonra onların həll yollarını inzibati işlər üzrə müavininə tapşırılır. Tapşırıqdan sonra bir-bir başlanılır artıq işçilərə. Necə yardım göstərəcəkləri tapşırılır. Bizdə ondan əlavə... Sizdə bununla bağlı əlavə hansı tədbirlər görülür və hansı təlimlər keçirilir? Biz istəyirik ki, fasildən sonra bu haqda bizə məlumat verin və biz keçid alırıq fasiliyə, fasildən sonra yenidən qaldığımız yerdən davam edəcəyik və az öncə də sorğumuzu izlədik, müzakirələrimiz yenə də bu yöndə olacaq. Qaldığımız yerdən davam edirik. Az öncə də biz bölgələrimizdən olan sakinlərin fikirlərini eşitdik və səhiyyə xidmətləri ilə bağlı onlar nələrdən şikayətçidirlər. Bunlar da sizin nəzərinizə çatdırmış olduq və həmin o sorğunun sonunda ilkin səhiyyə xidmətinin təşkili şöbəsinin rəhbəri Xalidə İsayeva da özü də vurğuladı ki, bəzi xəstəxanalarda kadr çatışmazlığı, həmçinin də müəyyən avadanlıqların olmaması da vətəndaşların kənddən şəhərə üst tutmasına böyük bir səbəb yaradır və bəzən də hətta mərkəzi xəstəxanalarda belə bu problemlər müşahidə olunur. Və maraqlıdır ki, həkimlər, tibb bacıları müəyyən rayon xəstəxanalarında bununla bağlı necə maarifləndirirlər? Rəhbərliyin buna qayğısı və diqqəti necədir? Az öncə də Göygöl xəstəxanasında aparılan müəyyən təlimlərdən danışdıq. Əlavə olaraq hansısa tədbirlər keçirilir ki, həkimlər və tibb bacıları daha da çox maariflənsinlər? Fikirlərimin üzərinə qayıdıram. Bizdə təlimlər çox güclü ki, bizdə əslində rəhbərliyin, belə deyək, qoyduğu qayda, qanunlar çox düzgündür. Apardıqları işlər çox düzgün və qaydasında gedir. Bizim kənd məntəqələrinin maarifləndirilməsindən də əlavə, xəstəxana daxili müəyyən şöbələrin, müəyyən, belə deyək, yığılması,
direktor tərəfindən verilən əmrlər və baş həkim tərəfindən icra olunması sayəsində şöbələr yığılır və bəzi çatışmazlıqlar varsa ki, hansı ki tibbi personal arasında bu yaşlı kadr istər olsun, istər gənc kadr olsun, onların belə deyək, İlkin tibbi yardımları xidmətini göstərməkləri ilə bağlı böyük təlimlər keçirilir. Bu təlimlər sayəsində artıq biz, yəqin ki, bizim vətəndaşların da dediyini əsaslanaraq, bizim inkişafımız, bizim xidmətimiz müəyyən yox da bir çox rayon mərkəzi xəstəxanalarına seçilir və öndə gəlir. Bizə tək Göygöl vətəndaşları deyil də Göygöl xəstəxanasına, ətraf rayonlardan da, Daşkəsəndən, Göranboydan, Samuxdan, bir neçə rayonlar var ki, onlardan da müraciətlər olur. Və bu müraciətlərin... Yəni, Göranboydan belə Göygölə gələnlər var xəstəxanaya. Bunun, belə deyək, zaten statistikaya baxdıqda hər kəsin, belə deyək, elektron formada keçir bütün keçiricilər. Hansı ki, vətəndaşlar öz kimlikləri ilə, ad və soyadları ilə müraciət edirlər. Biz o statistikalara baxaraq danışırıq. Yəni, bunu özümüzdən deyil də gündəlik orada nəzarət etdiyimiz işlər əsasında danışırıq. Məsələn, bizim xəstəxananın keçirilən təlimlərində keçmişə 5-6 il bundan öncəsinə baxanda və bugünkü günlə baxanda xidmətin necə keyfiyyətli olduğu bariz nümunə olaraq ortalıqdadır. Və bundan da əlavə bizim təcil tibbi yardımımız var ki, hansı ki orada növbəti həkimlərimiz var. Növbəti həkimlərdən əlavə bizim gündəlik qrafik üzərində direktorun əmri ilə, yenə də deyirəm, baş həkimimizin icraçılığı ilə qrafiklər qurulur. Hansı ki, həftənin hər günündə, ayın hər günündə orada zəng gözləyən bizim bir terapevtimiz, bir cərrahımız olur ki, acilin həkimi çıxılmaz bir vəziyyətdə qaldıqda anında o pediatra, terapevtə zəng vurur ki, hansı ki, təcili bir durum var, gəlməlisiniz. Və bu baxımdan vətəndaşları daha çox get-gələ salmamaq, məsələn, biz orada əvvəllər olurdu ki, vətəndaş müraciət edən kimi baxılırdı, göndəriş verilirdi ki, şəhər mərkəzinə ki, siz gedin filan xəstəxanada müayinə və müalicə olunun. Ancaq ilkin durumları, ilkin yardımları peşəkarcasına aradan qaldırmaq üçün bizim bir çox qoyduğumuz, yəni xəstəxananın qoyduğu qaydalar var ki, onlar yerindəcə icra olunur. Və bizim kənd tip məntəqələrimiz, biraz öncə reklam arasında hansı ki biz təcil tibbi yardımlardan danışdıq, bizim fərqimiz xəstəxana olaraq ondadır ki, bizim xəstəxanada kənd tip məntəqələrinin tip işçiləri öz işlərini kəndlərdə fəal yerinə yetirdiyi üçün artıq çağırışlar çox azalır. Hansı ki rayonun mərkəzində hansısa bir belə deyə, avtomobil qəzası olduqda bizim təcil tibbi yardım maşınları mən hansısa bir kənddəyim gələ bilmirəm və yaxud da ki evlərdə nəsə bir problem olduqda əlbəttə ağır durumlar olanda gedirlər və bu baxımdan təxriyə olunmağı baxımdan vətəndaşların, xəstələrin ona görə ixtisaslı gedir ki, hansı ki yerində və anında müdaxilələrə səbəb yaradılır. Və izləyicimizdən yaxşı bir fikir ünvanlanıb bizə, sözün həqiqi mənasında deyirəm bunu. Yazır ki, salam, hər vaxtınız xeyir olsun. Mənə ilə gəlir ki, tibb sahəsində olan bəzi çatışmazlıqlar, həm kadr çatışmazlığı, həm avadanlıq problemi bugün Azərbaycan əhalisinin bir çoxunu narahat edən məsələdir. Və məni ən çox qıcıqlandıran məsələlərdən biri də odur ki, bəzən dövlət xəstəxanasına müəyyən bir həkimi araşdırıb müraciət edirsən, əgər saat 2-dirsə, sənin o həkimi həmin xəstəxanada tapmağı mümkün deyil. Əlaqə saxladıqda isə saat 12-yə qədər xəstəxanada çalışıram, saat 12-dən sonra isə özəl xəstəxanaya gedirəm, ora gəl deyirlər. Və mən hələ də anlaya bilmirəm ki, nəyə görə dövlət xəstəxanasında çalışan bir həkim saat 9-dan 12-yə qədər, yəni 3 saat ərzində fəaliyyət göstərir. Axı bu qədər əhalinin o 3 saat ərzində müayinə edilməsi və müalicəsinin tətbiq edilməsi də zaman baxımından getmir axı. Mənə ilə gəlir ki, həkimlər də gərək iş müddətlərini biraz uzatsınlar. Təbii ki, hər kəsə şamil edilmir, müəyyən həkimlər burada nəzərdə tutulur. Təşəkkürümüzü bildirir Namiq bəy ünvanlayıb mesajı bizə. Və həkimlərin dövlət xəstəxanasından sonra çalışdığı özəl xəstəxanaya həmin o pasiyentləri dəvət etməsi problemini vurguluyur. Mən istəyirəm həkimimizi eşitək, buyurun. Sual verən vətəndaşımıza öz təşəkkürüm bildirirəm. Bəli, bu reallıqla razılaşırıq. Ancaq mən bir şey nəzərinizə çatdırım ki, dövlət xəstəxanasında çalışan hər bir həkimin iş saatı var. Yəni, 8 saat iş saatı var. 8 saat iş saatindən sonra harada işləməsi, necə işləməsi onun öz şəxsi məsələsidir, şəxsi fikirləridir. Mən heç inanmıram ki, hansısa bir dövlət xəstəxanasında çalışan saat 9-da işə gələn həkim, saat 12-də işdən çıxa gedir ki, mən gedəm özəl klinikada öz pasiyentlərini özəl klinikaya dəvət edir.
O da yine ben az önce dediğim gibi həmin həkimin özünün öz peşəsinə etdiyi hörmətdən irəli gəlir. Bəli, mənim əgər iş saatim saat 9-dan saat 3-ə qədərdirsə, mən həmin müddətdə orada olan pasiyentlərimə xidmət göstərməliyəm və nəzərinizə çatdırım ki, İcbari Tibbi Sığortanın tərəfindən tətbiq edilmiş qaydalara əsasən hər bir həkimin ixtisasından asılı olaraq istər terapevt olsun, istər cərrah olsun, istər neuropatolog olsun, hər bir həkimin o 8 saat müddətində qəbul edə biləcəyi bir limit var. Bu açıq etiraf edək ki, həkimin bir gündə 8 saat müddətində 60-70 pasiyentə fiziki cəhətdən xidmət etmək imkanı yoxdur. Və bunu da pasiyentlərimiz bir mənalı olaraq anlamalıdırlar ki, bu günlər bu həkim 30 pasiyentə xidmət göstərirsə, deməli bu adamın da bir fiziki cəhətdən yorulmaq şansı var. Buna görə belə nüansları nəzərə almaq lazımdır və hal-hazırda ölkəmizin bir çox, mən deyərdim ki, əksər tibb müəssisələrində, dövlət tibb müəssisələrində söhbət gedir. Dövlət tibb müəssisələrində artıq onlayn qeydiyyat sistemi yaşanır ki, biri var təcili xəstə, bir də var planlaşdırılmış xəstə. Məsələn, bu günləri mən hansısa bir həkimə müraciət edəcəmsə, mən hansısa bir müayinə üçün müraciət edəcəmsə, o onlayn sistemdən qeydiyyatdan keçirəm və tutaq ki, 2 gündən sonra saat 2-də mən olacağım həmin həkimin qəbulunda. Hələ bizdə yenə bəlkə də başqa üzrə səslənəcək. Ancaq tam maarifləndirmə əhali arasında tam tibbi maarifləndirmə aparılmayıb ki, biz həmin onlayn qeydiyyat sistemindən necə istifadə etməliyik? Bugün hamı gəlir səhər saat 9-da yığılır həkimin qapısının önünə, növbələr, gərəksiz növbələr yaranır. Yəni burada əhali arasında səhiyyə qarşı hansısa bir negativ fikirlər yaranır. Əslində qalsa, biz hər birimiz o onlayn sistemdən istifadə edərək özümüz, öz rahatsızlığımız və qarşımızda bizə xidmət göstərəcək həkimə olan hörmətimiz nəticəsində vaxtlı-vaxtında, məsələn, hansısa bir, hər bir terapevt hər bir pasiyentə 20 dəqiqə vaxt sərf edəcəksə, bu saat 1-də əgər həmin bu terapevtin qəbuluna gedəcək, saat 9-dan gəlib oranı kəstirməyin, mənimlə gəlir heç bir anlamı yoxdur. Ya hər bir pasiyent bilir ki, məsələn, mən həkimə danışmışam, saat 3-də məni qəbul edəcəksə. Mən gedib saat 10:30-da ora qapını kəsib, orada səs-küy, insan çoxluğunu yaratmanın heç bir anlamı yoxdur. Və ona görə dəhşətli problemlərdən biri də həkim üzr istəyirəm, sözünüzü kəsirəm. Bu problemdir ki, xəstəxanalarda biz çox rastlaşırıq bu cür hallarla ki, bəlkə də deyirlər inadsan yerə düşməz, həmin bir mənzərə yaranır tibb məntəqələrində, xəstəxanalarda. Daha çox da bu tibbi sığortadan istifadə edən dövlət xəstəxanalarında bu hallar yaşanılır ki, hətta növbə üstündə dalaşanlara da biz rast gəlirik. Mən sizinlə razıyam, tam razıyam. Hətta həkimin başının üzərini kəstirib, ay həkim, mən onun növbəsinə girsəm olarmı deyə müraciət edən pasientlər də olur. Amma onlar bilmirlər ki, kimsə kiminsə haqqına girir burada. Həkim artıq burada eləyə biləcəyi bir şey yoxdur. Həkim bir nəfər şəxsdir. Bəli. Yəni az öncə dediyim kimi, bu adam 8 saat işləyirsə, 8 saat müddətində buna qoyulan o müəyyən bir lüqot var, limit var limit ki, bu var, limit daxilində neçə pasiyentin qəbul eləməlidir. Biz insanlar kimi, bir vətəndaşlar kimi, bu, əgər ekstreni bir hal baş veribsə, bir, hansısa bir təcili xəstəyə baxmaq lazımsa, bu təbii ki, bunu orada əyləşən hər bir vətəndaş da bilir ki, bu artıq bu xəstə təcili baxılmalıdır, ya istər laborator müayinədə mi, ya istər instrumental müayinədə mi, ya lap hansısa bir həkim müayinəsi mi, buna mənə elə gəlir ki, bir Azərbaycanlı kimi, bir vətəndaş kimi, bir, hər birimizin buna yol verməyimiz absürddür. Yəni, buna biz yol verməliyik. Amma bu günləri mən evimdən çıxıram, gəlirəm hansısa bir həkimin qəbuluna, gəlim burada səs-küy salım, hansısa bir narazılıq yaradım. Belə şeylərə biz yalnız əhalimizə aparılan o təbliğatın nəticəsində nail olacağıq ki, bir müddət ona da zaman lazımdır. Necə ki, bu qısa müddətdə biz bu qədər çətinliklərin öhdəsindən gəlmişik. Bu günləri Azərbaycan səhiyyəsi, az öncə dediyim kimi, dünya səhiyyə sistemində irəlidə gedən bir sistem kimi özünü formalaşdırıbsa, bugün Azərbaycan səhiyyəsində rəhbəri ilə tutmuş lap ən uzqa bir kətdə çalışan tibb işçisinə qədər hər bir kəsin amalı birdir ki, əhaliyə təmənnasız yüksək səviyyədə tibbi xidmət göstərib, əhaliyə tibbi xidməti əl çatan etməsi. Bizim rəhbərimizin, üzr istəyirəm, bizim rəhbərimizin tapşırığı bizə hər zaman olur ki, əhaliyə tibbi xidmət əl çatan olsun. Bu əhali tibbi xidmətin arxasında qaçmasın. Tibbi xidmət əhalinin arxasında qaçmalıdır ki, hər bir evdə bu günləri regionlarda, yəqin ki, hər birinizin məlumatınız var, artıq bütün ərazilərdə patronaj xidməti deyilən bir artıq xidmət yüksək səviyyədə aparılır. Hamillərin qeydiyyata alınması, evlərdə uşaqlar arasında müayinələrin aparılması və hər bir bölgələrdə, uzaq kəndlərdə yaşayan əhalinin hər biri fərd şəklində evlərində
tibbi xidmətdən yararlanır və onların müayinəsi yerində, evində müayinəsi aparılır ki, ola bilsin valideyn hiç özü bilmir, amma onun uşağında hansısa bir problem var, onu aşkarlanıb sabahlar ixtisaslı bir həkim çərçivəsində qaldırıb onu sabah böyük bir problem yaşanırsa bu günlər onun yerində həll edilməsi üçün. Bu bizə verilən bir böyük tapşırıqdır və bu məsuliyyətin biz dərk edərək bütün tibb işçiləri, Azərbaycan səhiyyəsində, təbib qurumunda çalışan bütün tibb işçiləri bir ailə olaraq məqsədimiz, amalımız yalnız xalqımıza sağlam gələcək bəxş etmək, xalqımızın sağlamlığı keçində durmaqdır. Təbii ki, görülən işdə haradasa nöqsanlar da olur və yenə az öncə dediyim kimi, biz hələ gənc bir müstəqilliyini qazanmış dövlətin gənc bir qurumu yox. Zaman keçəcək ki, mən sizə əmin edirəm, bu qurum öz fəaliyyəti ilə nəinki Qafqazda, eləcə də dünyada yüksək bir sözün demiş bir quruma çevriləcək. Mən bunu əminəm. Bəli. Və təbii ki, burada istisnalar hər zamanki kimi var və həkimlərin bəziləri, düzdür, tibbi sığortadan yararlanmağa çalışan vətəndaşlar olsa da bəzi həkimlər buna narazılıq edirlər və öz etirazlarını bildirirlər. Bunu öz müayinə zamanı hərəkətləri ilə, davranışları ilə yetərincə göstərirlər. Eyni zamanda keçmişdə maşınlar var idi ki, bəzən bölgələrə, kəndlərə üst tuturdular, təmənnasız rengin xidməti həyata keçirirdilər və bu cür maşınların, bu cür xidmətlərin indi demək olar ki, yox dərəcəsindədir. Bu cür bəli, xidmətlər Aytaç xanımın da əlavələri var. İstərdi əlavələrini işləyək, buyurun. Çox-çox üzr istəyirəm. Doktor vicdani baxımından olan hissəni çox düzgün vurğuladı sualdakı. Hansı ki, həkim var, bir aklat ştat vahidi deyilən həkimlər xəstəxanada işləyir və səhər 9:00-dan 16:00-a qədər o xəstəxanada olmalıdır. Bu baxımdan çox düzgün vurğuladı. Yalnız burada bir nüans da var ki, bizim xəstəxanada məsələn ehtiyac olan, misal olaraq çəkirəm, kardioloqa ehtiyacımız var bizim və bizim xəstəxanaya gələn rayon mərkəzi xəstəxanası deyə gələn həkim cəlb olunmur ki, mən orada gəlib necə işləyəcəm, yəni burada işləyirəm mərkəzi, şəhər mərkəzində. Biz bu baxımdan həmin həkimləri cəlb etmək üçün onlara yarım ştat vahidi, hansı ki, gəl burada işlə, bizim buna ehtiyacımız var deyə müraciət edirik. Çox sağ olsun, həmin həkimlər də qəbul edirlər, bizim xəstəxanada gəlib yarım ştat vahidi, hansı ki, yarım aklad işləyirlər. Və o zaman bu həkim saat 9-dan 12:00-a qədər xəstəxanada olur, daha sonra 12-dən sonra öz istədiyi özəl bir müəssisədə, yəni iş qrafikini verdikdən sonra özəl bir müəssisədə işləyir. Təbii ki, biz bu halda ehtiyac olduqda, həmin yerdə qalan hissə hansısa bir həkimə yönləndirilir ki, bəs bu həkim getdikdən sonra siz bunu əvəz edəcəksiniz. Həmin xəstələr gəldikdə, həmin əvəz edici həkimə müraciət edirlər. Həkim kliniki gedişatı xəstədən dinlədikdən sonra həmin həkimdən, hansı ki o yarım ştat vahidi olan həkimdən əlaqə saxlayır və lazım olan prosedurları, müayinəni və müalicəni xəstəyə təşkil edir. Yəni bizim xəstəxanada bu gedişat bu cür olur ki, biz çatışmazlıqlarımızı o cürə qarşılamağa çalışırıq ki, amma hər yerdə belədirmi? Burada da bir sual yaranır. Bəli, məsələn izləyicimiz də vurğulayıbdı. Mən özüm şəxsən 2 dəfə belə bir halla qarşılaşmışam. Həkimi getmişəm və xəstəxanada tapa bilməmişəm. Saat o qədər də gec deyil, 11-12 işləyib. Bir dəfə belə bir vaxt olmuşdu. Bir dəfə də saat 12-də getdim ki, belə deyək də gün ortaya, yəni nahar vaxtına çatmamış gedim ki, həkimin nahar vaxtına girmək olmaz təbii ki və həmin vaxt həkimlər ümumiyyətcə işdə də olmurlar. Və qarşılaşdığım mənzərə dedilər ki, həkim yoxdur, həkim bugün olmayacaq işdə, həkim icazə alıb gedib. Ümumiyyətcə, yaxşı olar ki, məsələn, televiziya işçilərinin belə bir əmək borcu var. Hər nə olur olsun, xüsusilə də canlı efir aparıcıları hər gün studiyaya çıxmalıdır. Mən əgər həkimlər də hər gün, hər nə olur olsun, işinin başında olsalar, çünki bir həkimin bir xəstəxanada çalışması və onu əvəz edən digər bir həkimin olmaması gələn pasientlər üçün böyük bir problem yaradır. Hətta dəfələrlə olub belə hadisələr ki, gəlir, pasient həmin o həkimi tapa bilmir, gedir. Çünki bizim belə deyək, vətəndaşlarda da o qədər məsuliyyət yoxdur. Bizim həkimimiz də bunu vurguladı ki, getsin başqa bir xəstəxanada hər hansı bir həkimə yoxlansın. Əşi keçər gedər deyir, gedir evinə, sonradan onun həyatının itirilməsi ilə nəticələnir bu hal. Yəni təbii ki, bu tez-tez olmur, bəzi hallarda baş verir, amma həkimlər hər nə olur olsun, təbii ki, işləməlidirlər, işlərinin başında olmalıdırlar. Elə həkimlərimiz də var ki, nəinki 8 saat, hətta 12 saat, 14 saat, hətta bütün gecəni, səhəri xəstəxanada keçirən həkimlərimiz də var, onların da haqqını gəlmək olmaz. Bəzən də xəstəxanalarda belə bir vəziyyət yaranır.
Bir neçə xəstə həkimi gözləyir və öz sırasını gözləyir daha doğrusu. Deyək ki, az öncə Aqil həkimi də qeyd etdi kimi saat 8-dən gəlib öz növbəsini gözləyən xəstənin növbəsi çatana yaxın həkim əməliyyata gedir. Və bu əməliyyat ən azı həkim 1-2 saat çəkir. Dəfələrlə olubdur, biz bunun şahidi olmuşuq. Və orada gözləyən xəstələr saatlarla gözləyirlər ki, həkim əməliyyatdan çıxacaqdır və həkim bir neçə əməliyyatı ardıcıl olaraq icra etdiyi üçün bu proses, bu əməliyyat saatı get-gedə uzanır və həmin xəstələr, çünki onlara onlayn növbə də götürməyibdilər, belə bir sistem də yoxdur, saatlarla gözləmək məcburiyyətindədirlər. Ümumiyyətcə, bu əməliyyatla müayinə günü eyni bir vaxtda mı olmalıdır, eyni bir saatda mı təsadüf etməlidir, bunun daha bir asan yolu varmı, bunu istəyirik sizinlə müzakirə edək, ancaq fasilədən sonra biz indi fasiləyə ayrılırıq, siz isə kanal dəyişməyin. Biz hər zaman vurğuluyuruq ki, sağlam olmaq üçün sağlam qidalanmaq mütləqdir. Və təbii ki, istər-istəməz həkimlərə müraciət etməliyik. Həyatımızda elə bir problemlər olur ki, səhətimizlə bağlı bəzi hallarda həkimə müraciət edirik. Yenə də sağlamlığımızın pozulmasından əsas amillərdən biri doğru qidalanmamaqdır. Və təbii ki, artıq başa düşdünüz ki, söhbət nədən gedir? Bəli, biz indi mətbəx sujetinə keçid alacaq. Görək, bugün mətbəx sujetində hansı gözəl təamın hazırlanma qaydasını öyrənəcəyik. Gəlin birlikdə izləyək, daha sonra isə davam edək. Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Bugünkü videomda sizlər üçün çox asan üsulla cəmi 2 gündə ilə başa gələn xırçıltılı, çox dadlı mini səpmə qoğallar hazırlayıram. Qoğalın xəmri üçün 1 stəkan ilıq su, 1 stəkan ilıq süd götürürük. Bura əlavə edirik 1 çay qaşığı, yəni 5 qram quru maya, üzərinə 1 çay qaşığı duz, 1 ədəd yumurta əlavə edirik. Və 2 xörək qaşığı da ev temperaturunda olan xama əlavə edirik. Xəmir mayalı olduğu üçün çalışın bütün ərzaqlar hamısı ev temperaturunda olsun. Üzərinə 1 çay qaşığı da şəkər tozu əlavə etdikdən sonra bunları yumurta çırpan vasitəsilə hamısını yaxşı-yaxşı qarışdırırıq. Ən sonda isə unumuzu əlavə edərək başlayırıq xəmiri yoğurmağa. Unu heç vaxt bir dəfəlik əlavə etməyin, çünki unun növündən asılı olaraq az və ya çox istifadə oluna bilər. Mən ilk öncə 5 stəkan un əlavə etdim xəmirimə. 5 stəkan unu da görürsünüz, bir dəfəlik əlavə etmirəm, 2 dəfəyə əlavə edirəm. 5 stəkan unu əlavə etdikdən sonra baxdım ki, xəmir ələ yapışan oldu. Ona görə yarım stəkan da un istifadə etdim. Ən sonda 2 xörək qaşığı da un əlavə etdim bura. Ümumilikdə 5 stəkan yarımdan 2 xörək qaşığı artıq un işlətdim. Xəmirimizi yoğurdum, gördüyünüz kimi orta yumuşaqlıqda bərk olmayan bir xəmir alınır. Xəmiri eyni bərabərdə olmaqla 4 hissəyə bölürük. 4 hissəyə böldükdən sonra kündəliyirik və kündələdikdən sonra demək, bir podnisin içərisinə un səpirik, kündələrimizi yerləşdiririk. Qətiyyən üzərini qalın örtmürəm. Sadəcə bir salafanla, bir də çay dəsmalı ilə üzərini örtüb, elə burada masanın üzərində bir hardasa 20-25 dəqiqə müddətində xəmirimizi gözlədirəm. Baxın, bir 25 dəqiqə keçdikdən sonra görsünüz qəşəng kündələrin aldılar, bir qədər də mayalanmış oldular və götürürük altına və üzərinə bolluca un səpərək yayırıq. Bu xəmiri digər qoğal xəmirlərində olduğu kimi demək ki, yoğurduqdan sonra üzərini örtüb mayalandırmıram. Burada sadəcə kündələri bir qədər gözlətmiş kimi oluram. Bu arada da kündələr mayalanır. Demək ki, ümumilikdə bizim 4 ədəd burada kündəmiz var. Biz 2-2 hazırlayırıq. Demək ki, ilk kündəmi, bir kündəmi gördüyünüz kimi qəşəng yayıram. İndi nazirliyini də sizlərə göstərəcəm. Yaydıqdan sonra bu kündəmi qoyuram bir kənarda qalsın və keçirəm ikinci kündəmi yaymağa. Və artıq ilk kündəmi yaydım. Yapışması olarsa mütləq bir qədər un səpin. Bunu qoyuram bir kənarda qalsın. İkinci kündəmi də üzərinə altına bolluca un səpərək yayıram. Və bu iki kündədən bizdə 14 ədəd qoğal alınır. İkinci kündəmizi də yaydım. Və burada ümumilikdə 260 qram kərə yağı var. 130 qram ayrıdır, 130 qram ayrıdır. Yəni, hər bir qabın içərisində 130 qram ev temperaturunda tam yumuşalmış kərə yağı var. Ya ocağın kənarına qoyun və ya radiatorun üzərinə qoyun ki, tam yumuşalsın. Görsünüz, bu cür yumuşaq olanda qəşəng xəmirin üzərinə də yaymaq olur. Və deməli, 2 kündə üçün mən 130 qram yağ istifadə edirəm.
Ümumilikdə 260 qram bizə yağ lazımdır, 130 qramı 2 gündə üçün, 130 qramı da digər 2 gündə üçün bizə lazım olacaq. Və qəşəng baxın, yağı əlimlə çəkdikdən sonra burada mən 1 çay qaşığı üyüdülmüş raziyana və 1 çay qaşığı da üyüdülmüş cirə götürmüşəm. Birinci yuxamızı yağladıqdan sonra üzərinə biraz raziyana, biraz da cirə səpirəm və ikinci yuxamızı üzərinə qoyuram. Bunu da kənarlarını birləşdirdikdən sonra yenə bu eş temperaturunda tam yumuşalmış kəryağımızı hər tərəfinə eyni bərabərdə olmaqla çəkirəm. Və qalan raziyana və cirəni də bunun üzərinə səpirəm, yəni ikinci yuxanın üzərinə səpirəm. Demək ki, hər iki yuxa üçün mən bir çay qaşığı raziyana və bir çay qaşığı yüdülmüş cirədən istifadə etdim. Qalan ədviyyatımızı da ikinci yuxanın üzərinə səpdikdən sonra qat-qat xəmirdə olduğu kimi yuxanı qatlayırıq. Baxın, burada hələ ki yağ çəkmirəm. Digər xəmirdə üzərinə qatlayırıq. Artıq bunu qatladıqdan sonra bu hissəyi də yumuşalmış yağımızdan çəkirəm hər tərəfinə. İnanın, o qədər tez başa gəlir ki, çox asan başa gələn bir qoğal reseptidir və dad olaraq da həqiqətən də möhtəşəmdir. Xırçıltılı qoğal sevənlər bu resepti çox bəyənəcəklər. Baxın, qatlayırıq üst-üstə. Bu cür qatladıqdan sonra bir qabın içərisində alt hissəsinə un səpirik, mütləq un səpin ki, xəmir yapışmasın və xəmiri yerləşdirib üzərini hava keçməyəcək qədər qəşəng hər tərəfini salafanla örtüb soyuducunun buzluq olmayan adi gözündə 20 dəqiqə müddətində gözlədirik ki, içərisində olan yağlar donsun, bərkisin və bir qədər də xəmir özünə gəlsin ki, yayanda da rahatlıqla yayılsın. Digər 2 gündəni də eynən bu üsulla onu da hazırlayırıq, yağlayırıq, ədviyyat səpib qatlayıb, onu da salafana yerləşdirib soyuducuya qoyuruq və 20 dəqiqə keçdikdən sonra ilk hazırladığım xəmirimi götürürəm, altına və üzərinə un səpərək dördkünc formada yayıram. Çox rahatlıqla da yayılır. İçərisindəki xəmir donduğuna, bərkidiyinə görə rahatlıqla yaymaq olur. Baxın, bu cür yaydıqdan sonra burada mən, baxın, görürsünüz, qalınlığını da sizlərə göstərəm. Yəni, çox qalın qalmır və də çox nazik olmur. Və bunu 2 barmaq enində olmaqla kəsirəm və hər xəmirdən məndə 14 ədəd lenta alındı. İndi içərisinə əlavə etmək üçün də, baxın, bu şor qoğalının içliyi də Novruz bayramından qalıb, soyuducuda saxlamışam. Görürsünüz, necə gözəl qalıb. Sanki indi hazırlamışam, həm rəngi, həm dadı qətiyyən dəyişməyib. Çünki bu içliyi hazırladıqdan sonra mən tavada qovurmuşdum. Tavada qovurduqda bu içliyi siz 2 il müddətində belə saxlaya bilərsiniz soyuducuda. Qətiyyən nə dadı dəyişmir, nə xarab olmur. İçlik çox gözəl qalır. Üzərinə gördüyünüz kimi bolluca şor qoğalının içliyini səpdim. Və eynən qoğalda olduğu kimi xəmri dartaraq, darta-darta bükürük və yığırıq. Büküb yığdıqdan sonra, demək, xəmrin kənar hissəsindən çıxan o xəmir var. Həmin hissəni alt hissəyə gətiririk. Baxın, bu hissəni alt hissəyə gətiririk və sadəcə üzərindən bir qədər basıb yığırıq. Bildiyiniz kimi, səpmə şor qoğalı adi, klassik qoğala nisbətən çox hündür olmur. Yəni, bişərkən çox şişmir, çünki bu içlik səpilir içərisinə. Ona görə içlik biraz xəmrin şişməsini əngəlləyir. Yəni, qoymur çox şişməyə. Amma inanın ki, çox-çox ləzzətli alınır. Həqiqətən də çox asan və tez hazırladım, tez başa gəldi və çox dadlı alındı. Demək, hazırladıqlarımı məsafəli şəkildə listimizə düzdüm, üzərini salafanla örtdüm və keçdim digər ikinci xəmirimizi, bunu da soyuducudan götürdüm, yaydım və kəsdim. Bundan da 14 ədəd lenta alındı. Ümumilikdə bu reseplə, yəni 5 stəkan yarım undan 28 ədəd kiçik ölçüdə, mini ölçüdə qoğallar çıxdı. Bunları da qəşəng xəmri dartaraq, bükürük, rulon bükürük hamısını və rulonlarımızı bükdükdən sonra yenə də xəmirlərin kənar hissələrini alt hissəyə gətirərək sadəcə üzərindən yüngülcə basırıq və çox rahatlıqla da üzərindən basmaq olur. Bunları yəni saxlamağa ehtiyac yoxdur. Birbaşa rulonları bükən kimi üzərindən basırıq. Bu reseplə baxın, görürsünüz, 3 list qoğallar alındı, üzərini salafanla örtdüm. İlk listdən başlayıram. Üzərinə çəkmək üçün yumurta sarısına, 2 yumurta sarısına 1 xoraya qaşığı duru yağ əlavə etdim, qarışdırdım. Üzərlərinə çəkdim, biraz da qara çörəyi üzərinə səpdikdən sonra öncədən isidilmiş
180 dereceli sobada mən 45 dəqiqə müddətində bunları bişirdim. 45 dəqiqə müddətində nə üçün bişirdim? İstədim xırçıltılı olsunlar ona görə. Əgər yumuşaq çıxmasını istəsəz, onda 25-30 dəqiqə müddətində də bişirə bilərsiniz. Amma mən tam 45 dəqiqə müddətində bişirdim ki, qəşəng xırçıltılı olsunlar və çox gözəl də xırçıltılı alındılar. Listin içərisində qoğalları sadəcə 20 dəqiqə gözlədim. 20 dəqiqə gözlətdikdən sonra artıq üzərinə yumurtasını çəkərək bişirə bilərsiniz. Pişib hazır olan kimi bir listi yeyildi, qalan iki listi də səhər nahar süfrəsində yeyilib bitdi. Səhəri gündə eynən bu xırçıltını əldə etmək istəsəz, onda qoğalları sadəcə 5-6 dəqiqəli ya sobada və ya adi plovu dəmə qoyduğumuz dəmirin üzərində, ocağın üzərində vam atəşdə 5-6 dəqiqə qızdırın, yəni isidin və nuş edin, eynən bu cür qəşəng xırçıltılı olacaq. Göz haqqınızı halal edin, sağ olun, səlamat qalın. Qarşıdan Novruz bayramı gəlir və xanımlar təbii ki, bu Novruz bayramında da süfrələri bəzəmək üçün şirniyyatlar, təamlar hazırlayacaqlar. Və düzdür, artıq gələn həftə biz ilk çərşənbəni qeyd eləyəcəksə, mütləq çərşənbədə də məhz elə bayramın abuhavasını hiss etdirəcək təamlar, şirniyyatlar olmalıdır. Səpmə qoğalın hazırlanmasını izlədik Kəmalə xanımdan. Mənə elə gəlir ki, qoğalın özünün hazırlanması, səpmə olmadan hazırlanması biraz çətindir, amma belə hazırlanarkən o qədər də xanımlar çətinlik çəkməyəcəklər. Kəmalə xanıma təşəkkürümüzü bildiririk ki, hər bir yeməyin, hər bir şirniyyatın rahat şəkildə hazırlanmasını xanımlarımıza təqdim edir. Mən çox sevirəm qoğalı çiçək. Mən sən sevirsənmi ya yox? Təbii ki, ancaq içərisində ləpə olarkən yox, əsl o şor qoğalı olur ki, içərisində duzlu umaçla olur. Onu çox sevirəm, mehriban, çox onu gözəl dadır. Onu qovururlar, gözəl, qəşəng. Onun içərisinə müəyyən ədviyyatlar qatılır, sarı kök qatılır. Biraz da acılığı olur, bəli. Çox dadlı olur. Bəli, sevirəm. Yumuşaq halda, isti halda olanda çox sevirəm. Nəinki şor qoğalı, hətta bu Novruz süfrəsini bəzəyən bütün şirniyyatları, istər şəkər bura olsun, istər paxlava olsun, artıq sayılı günlər qaldı, süfrəmizi bəzəyəcəkdir bu şirniyyatlar. İndidən hazırlaşmaq lazımdır. Çünki az öncə də Mirban da qeyd etdi, gələn həftədə biz ilk çərşənbəni qarşılayacağıq. Təbii ki, Novruz bayramı bitdikdən sonra artıq xanımları bir sualına rahat edəcəkdir ki, mən necə edim ki, aldığım bu kiloları geri verim? Bu sualları özünüzə vermək üçün gəlin, bayram belə olsa çalışaq ki, biraz şirniyyatdan və bizim sağlamlığımıza ziyan olan, zərərli olan bəzi qidalardan uzaq duraq, öz qida rasionumuzdan çıxarmayaq, sadəcə azaldaq miqdarını. Bəli, və izləyicilərimizin də artıq bizimlə bölüşəcəyi o fikirləri, o sualları 050-243-96-36 nömrəsində ünvanlamaq üçün şans yaratmışıq verilişi bitən dəqiqələrə qədər siz bizimlə bölüşəcəksiniz və biz bayaq da bir mövzunun üzərində dayandıq ki, bəzən xəstələr saatlarla gözləsə belə təcili şəkildə bu artıq hər kəsin başa düşəcəyi bir məsələdir ki, əməliyyata girməli olan bir cərrahın vaxtını biz ala bilmərik, çünki məsələ artıq çox təcilidir və onlayn növbələrin olmaması bəzi xəstəxanalarda bu həm də həmin o problemlərin daha çox yaranmasına bir səbəb deyilmi həkim? İlk növbədə az öncə tərifini etdiyiniz və qarşıdan gələn inşallah Novruz bayramı münasibətlə mən də fürsətdən istifadə edib bütün xalqımızı təbrik edirəm. Bir həqiqətən də 2023-cü il bizim üçün çox düşərli və qürurlu bir il oldu ki, 2023-cü ildə bizim Azərbaycanımızın bütün ərazi bütövlüyü tam təmin edildi və üsrəngli bayrağımız, o müqəddəs bayrağımız dövlətimizin, respublikamızın hər bir bölgəsində dalğalandı və bu Novruz bayramı bizim üçün tamamilə bir fərqli Novruz bayramı olacaqdır. Mən buna əminəm ki, xalqımız artıq Xocalıda Novruz tonqalı yandıracaq, Xankəndidə Novruz tonqalı yandıracaq, Xocavənddə, Ağdərədə bundan bəlkə də həyatda gözəl bir varlıq mən təsəvvür edə bilmərəm. Bu münasibətlə başda Ali Baş komandanımız olmaqla, ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyevə olmaqla bütün bu günləri sərhəd bölgələrində barmağı təkdə olub dövlətimizin sərhəddini qoruyan əskərdən tutmuş zabit generalına qədər və xalqımızın hər birini ürəkdən təbrik edirəm və sizə də çox sağ olun deyirəm ki, bu fürsəti yaratdınız ki, ən azından mən bu canlı efir vasitəsilə bütün xalqımızı bu Novruz bayramı qarşıdan gələn bu çərşənbələr bayramı münasibətilə təbrik edirəm. O ki qaldı sualımıza. Bəli, onlayn sistemlə növbə götürmək bu artıq bir balaca bizə zaman lazımdır ki, əhalimiz, xalqımız burada bu sistemdən istifadə eləsinlər və az öncə dediyim kimi burada da tibbi maarifləndirməni
təşkil etmək lazımdır. İstər televiziya kanallarından, istər mətbuat orqanlarından, istər bəzi internet üzərindən olan kanallardan əhalini maarifləndirmək lazımdır ki, hansı həkimi qəbuluna getmək istəyirsinizsə, onunla ilk növbədə görüşmə, randevu almalısan ki, gedib orada növbələr yaranılmasın. İzləyicimiz sual verib ki, gedirik, həkim müəyyən xəstəyə baxır, sonra əməliyyata girir. Bəli, bu cərrahdırsa, bu adamın işi xəstələrə, hər bir o xəstənin yerinə özümüzü qoyaq. Deyək ki, məsələn, bu həkim xəstə masada gözləyirsə, bu həkim əməliyyatdan girməlidir. Həkim, bəzən olur ki, təcili olmayan əməliyyatlar var ki, bunu günün hansısa bir istənilən yarısında icra etmək olar bu əməliyyatı. Müayinə bəli, sırasında yox. Bəli, bu cür hallar aradan qaldırmaq üçün imkanlar var. Biri var təcili əməliyyatlar var, biri var planlı əməliyyatlar var. Ona görə də hər bir xəstəxanada planlı əməliyyatları günün ikinci yarısına salınır ki, bu ilk növbədə ambulator xəstələr qəbul edilir. Lap deyək söhbət hal-hazırda bu problem cərrahlar üzərində gedir. Terapevtlər, yəni neyropatolog ya kardiolog bu problemlər üzləşmir. Sırf cərrahlarımız ambulator xəstələrini o müəyyən bir saat müddətində 5-3 xəstəni qəbul edir və növbəti etapda artıq bu məcburdur ki, əməliyyat masasında gözləyən cərrahi əməliyyatını gözləyən xəstəsinə baxmalıdır. Bunu da əhalimiz və xəstəxanaya müraciət edən hər bir vətəndaşımız bir dəfəlik anlamalıdır, bir dərk etməlidir ki, mən bu günləri hansısa bir yüngülvari problemim üçün həkimə gedirəmsə, bizə vaxt, zaman lazımdır. Biz ögəşmişik, açıq etiraf edək ki, gedək tələm-tələsik, mənim işim var, mən gedirəm başqa yerə, mən tez yola sal. Xeyr, bu günləri biz özümüz, öz həyatımıza, öz sağlamımıza zaman ayırmalıyıq. Hər bir şeyə zaman tapırıq, amma öz sağlamımıza zaman tapırıq. Ola bilsin ki, həkimi gözləmək üçün bizim yarım saatda vaxtımız gedə bilər, bir saatda vaxtımız gedə bilər. Bu təbii bir haldır ki, biz öz sağlamlığımız üçün bu həkimi gözləyirik. Həkim də bir nəfər şəxsdir, bir fərddir. Onun yerinə sən mən olsaq da yenə də həmin o zaman kəsiyində hansısa bir başqa hərəkət edə bilmərik, başqa cürə xidmət göstərə bilmərik. Və yenə də sözümə qayıdıram ki, zaman lazımdır, qısa bir zaman lazımdır ki, başqa dövlətlərdə olduğu kimi, məsələn, mən qardaş Türkiyədə çox olmuşam, səhiyyə sahəsində çox orada o tədbirlərdə iştirak eləmişəm və deyim ki, oranın bu icbari tibbi sığorta necə orada inkişaf edir, hansı variantlardan orada istifadə edirlər, ondan tam kökündən maraqlanmışam. Onlar da bayaq dediyim kimi uzun bir müddət, yarım əsrə yaxın bir müddətdə bu icbari sığorta əhaliyə tam xidmətə başlayıbsa, amma bizdə qısa bir müddətdir. 5 il müddətində bu qədər işlərin görülməsi və əhalidə o psixologiyanı dəyişmək üçün qısa bir zaman lazımdır ki, hər bir kəs onlayn sistemdən qeydiyyatı götürəcək. Bu, başa düşürəm, Bakı şəhərində, mərkəzi şəhərlərdə deyək, tam çoxunda... Təbii ki, artıq həmin o sistem, həmin o qayda bölgələrdə və Gəncə şəhərində də özünü göstərəcəkdir. Qısa bir müddət ərzində buna təşkil olunacaq. Bu cür olsa daha rahat olar həm həkimlər üçün, həm xəstələr üçün. Bəli, biz indi fasiləyə ayrılırıq. Fasilədən sonra qaldığımız yerdən davam edəcəyik. Bu sabah verilişi davam edir və saatlar indi elə bir dəqiqəni göstərir ki, biz artıq balaca dostlarımızı bir az sevindirmək istəyirik. Bayaqdan biz sağlamlıqdan danışırıq. Sağlam olmaq üçün isə düzgün şəkildə uşaqlıqdan gərək valideynlər də övladlarının sağlamlığına diqqət yetirsinlər. Kənd və yaxud da şəhərdə yaşamağının asılı olmayaraq düzgün və zamanında həkimə müraciət etsinlər. Təbii ki, sujetimiz buna həsr olunmayıb, çünki indi dostlar rubrikamızı izləyəcəyik. Hansı dostumuzun istedadından xəbər olacaq? Gəlin birlikdə baxaq, daha sonra isə davam edəcəyik. Xoş izləmələr. Salam dostlar, yeni istedad sorağı ilə bu dəfə dostlarımızın rəngərəng rəsm dünyasına qonaq olduq. Əsərlərdə birinci hissədə əl işinin psixoloji və sosial müstəvidə niyə vacib olduğu, ikinci hissədə isə sənətkarlığın bədii və fiziki faydalarını müzakirə edəcəyik. Allahverdiyeva Dürdanə Elmir qızı, çəkdiyin əsərdə diqqət çəkən məqamlar çoxdur əslində. Bununla çox şey çatdırırsan insanlara. Çəkdiyim rəsmdə indiki dövrdə olan bir insandır. O hava çəkili olduğu üçün ağzına maska taxıb və suya baxır. Suda öz əksini görür. Əksi də öz uşaqlıq dövründür. Uşaqlıq dövründə nə qədər havanın yaxşı olduğunu və ya dövrün necə olduğunu görür. Böyük məna kəsb edən bir rəsm əsəri deyərdik. İndiki və keçmiş dövrün müqayisəsi. Eşitdiyimiz qədəriylə müsabiqəyə qatılmışsan. İstərdik təəssüratlarını bölüşəsən bizimlə. Dünya Türk dilli xalqlar arasında keçirilən Türk soy müsabiqəsində iştirak etmişəm və ikinci yerə qalib olmuşam. Vətənini təbliğ etmək və qalib olmaq necə bir hissdir?
Çox sevindim, yaxşı təsiratlarım oldu. Orada yeni xalqlarla, yeni insanlarla tanış oldum, muzeyləri gəzdik, qəşək sərgilərdə iştirak etdik və mükafatla qayıtdıq. Söhbətimiz əsasında dostumuz sanki o günü yenidən yaşayırmış kimi həyəcan hissləri keçirdi. Hə dostum, uğurlarını, keçirdiyin hissləri sənin dilindən eşitmək istərdik. Getdiyin, gördüyün yerlərdən təəssüratlarını bölüşməyini istərdik. Çox yaxşı qarşıladılar. Müdürüm və müəllimlərim hamısı təbrik etdi, valideynlərim təbrik etdi. Nə gözəl, dostlarımızın vətənə mükafatla qayıtması bizim üçün çox sevindirici bir haldır. Niyə bu qədər həyəcanlısan dostum? İlk dəfə kamera qarşısında oldum. Bunu müsabiqədə yer qazanmış dostumuz deyir. Axı sən qalibsən, kütlə qarşısında elan edilmiş bir qalib. O zaman da belə həyəcanlıydın? Bəli. Maraqlıdır, həyəcanı necə bastırıb ikinci yerə çıxa bildin və hansı əsərinlə? Azərbaycan və Türk Birliyi haqqında bir əsər çəkmişdim. Yəni, ordumuzun qalib olmasına bağlı hər ölkə kimi biz də qalib olduq. Adını qaliblər sırasında çəkildiyini gördükdə nə hisslər keçirdin? Sevindim və qürur hissi keçirdim valideynlərimi sevindirdiyim üçün. Gələcək üçün nə fikirləşirsən? Rəssamlıq akademiyasına qəbul olmaq istəyirəm, orada təhsil almaq istəyirəm. Demək, rəssam olaraq yoluna davam edəcəksən? Bəli. Çox gözəl, çıxdığın bu yolda uğurlarının bol olmasını arzuluyuruq. Özümü hər şeydən kənar hiss eləyirəm və çəkdiyim rəsmə diqqət yetirirəm. Bəli, sujetimizi izlədik və rəssam dostumuzu tanımış olduq. Əslində, rəsim çəkmək də özü çox çətin bir sahə olsa da, çox çətin bir sənət olsa da, amma bəzən insan elə rəsim çəkərkən, musiqi dinləyərkən və yaxud da digər hobbilərin və incəsənətin digər növləri ilə məşğul olarkən dincəlir və xüsusilə də nəzərdən qaçırmayaq ki, bizim elə həkimlərimiz var ki, məhz onlar da bəzən əməliyyatı, bəzən müayinəni, bəzən isə xəstənin sağalma prosesini musiqi sədaları altında və yaxud da hər hansı bir hobbisi ilə, ədəbiyyatı olan marağı ilə daha da gücləndirir və bu onu göstərir ki, incəsənətin həm də sağlamlıqla çox böyük bir əlaqəsi var. İncəsənət xadimlərinin həmişə vurguladığı bir məsələdir ki, bu insanların ömrü uzun olur və tibb sahəsində də bununla bağlı araşdırmalar aparılıb ki, incəsənət insanları, xüsusilə də musiqi ilə və teatrla məşğul olan insanlar, o sahədə çalışanlar daha xoşbəxt olurlar çiçək. Xoşbəxt olurlar deyərdim. Bəzən də olur ki, bəzi məqamlar olur ki, hər kəs ola bilir ki, həyatda olur keşməkeşli də həyat yolu. Hər zaman bizim üçün enişli, yoxuşlu yollardan keçmək asan olmur. Bu istər incəsənət nümayəndələri üçün keçərlidir, istər həkimlər üçün keçərlidir. O demək deyil ki, mən incəsənətdə fəaliyyət göstərirəmsə dünyanın ən xoşbəxt adamıyam. Əsas odur ki, o incəsənətin nə olduğunu dərk edib və o emosiyaları yaşaya biləsən, o zaman bəli insan özünü xoşbəxt hiss edə bilər. Bəzən fırçanı əlimizə aldığımız zaman qəlbimizdə olan o stresi, o sıxıntını əlimizdəki fırçayla bir üzə veririk və yaratdığımız həmin o əsər əslində bizim emosiyalarımızı özündə əks etdirir, həmin o qəzəbimizi bəzən özündə əks etdirir. Bunu bacaran insan mehriban düşünürəm ki, həqiqətən də o stresi, o qəmginliyi, o problemləri öz ruhundan kənarlaşdırmağı bacaran insan xoşbəxt olmağı bacaran insandır. Ümumiyyətcə, həkimlər də hər zaman bu sözü vurğulayırlar ki, nikbin insan sağalmağa ən çox meyilli insandır. Bədbin insan isə sağlam olduğu halda belə özünü xəstəyə çevirə bilər. Və bu əsasən işin təməlini göstərir, işin əsasını əks etdirir və əhatə etdiyi üçün də mənə elə gəlir ki, xəstələr bugün əgər biz tibb xidmətindən danışırıqsa, səhiyyənin imkanlarından danışırıqsa, gərək özləri də məsələlərə biraz nikbin yanaşsınlar, bədbin yox. Təbii ki, az öncə xanım da vurguladı ki, bəzən olur ki, bölgələrdə şərait baxımından gənclər, gənc kadrlar gedib xəstəxanalarda fəaliyyət göstərmək istəmirlər, əhaliyə xidmət etmək istəmirlər. Ancaq bu şəraiti qurmaq, yaratmaq gənclərin öz əlindədir. Gənclər bizim gələcəyimizdir deyirik hər zaman və gələcəyi gözəl şəkildə təmin etmək və təşkil etmək də gənclərin öz əlindədir. Həmin o istedadlı kadrlar istəsələr bölgələrdə çox gözəl şərait yarada bilərlər. Həm özləri üçün, həm rayon sakinləri, kənd sakinləri üçün. Elə İsmail bəydən bizə bir fikir gəlibdir. Sual deyir, öz fikrini ünvanlayıb İsmail bəy.
Yazır ki, bizim rayonda elə bir həkim var ki, mən onu şəhərdə ən savadlı həkimə dəyişmərəm. Çünki nəinki bizim ailədə, bizim kənddə bütün problemləri olan xəstələr həmin həkimə müraciət edirlər. Həkim də çox gözəl öz işinin öhdəsindən gəlir, çox savadlı həkimdir. Düzdür, artıq yaşlanıbdır. Yaşlansa da işini çox gözəl bir şəkildə həyata keçirir. Bircə əməliyyat etmir. Qalan hər bir xəstəliklərin müalicəsində kənd sakinlərinə çox yaxından kömək edir, deyir İsmail bəy. Düzdür, vurğulamayıb hansı rayondan yazdığını. Və bu cür həkimlərin də sayı yetərincədir Azərbaycanda. Yetərincə savadlı kadrlar var. İstər gənc kadrlar olsun, istər yaşlı nəsli nümayəndələri olsun ki, artıq yetərincə yaşı çoxdur. Ancaq həkim kimi fəaliyyət göstərməkdə davam edir. Və bu cür həkimlər, istərdik ki, Ateş xanımla davam edək. Bu cür həkimlər sizin xəstəxanada da fəaliyyət göstərir mi? Ümumiyyətcə, yaşından asılı olmayaraq hələ də öz bildiyi, öz təcrübə topladığı qaydada işini davam etdirən həkimlər var mı sizdə də? Bəli, əlbəttə, bizim çox peşəkar həkimlərimiz var ki, hansı ki öz imzalarını atıblar tibb sahəsində ki, artıq onların əvəz edicisi olmaz deyə düşündüyümüz həkimlərimiz var ki, çox təəssüf ki, bəziləri bugünkü gün aramızdan ayrılıblar. Yaşın əlaqədar, artıq mən evimdə gedib oturmaq istəyirəm, bəziləri isə dünyasını dəyişibdir, onlara Allah rəhmət eləsin deyirik buradan. Bəziləri isə hal-hazırda öz xəstəxanamızda işləyirlər və həqiqətən əvəz olunmaz olduğunu deyə bilərik ki, öz imzalarını atıblar. Öz metodları ilə hələ də fəaliyyət göstərirlər. Bəli, bəli, öz metodları ilə, belə deyək, bayaqları mən verilişim başlayan zaman dedim ki, instrumental müayinələr çox böyük rol oynayır. Bununla yanaşı bizim həkimlər var ki, öz kliniki gedişatla xəstə gəlir, onları dinləyərək, xəstənin gözündən, dərisinin rəngindən, ifadə etdiyi ağrıların şəklindən, ifadə etdiyi şikayətlərindən onun nə olduğunu bilərək öz metodları ilə o problemləri, o xəstəlikləri aradan qaldırır. Yəni, bu çox sevindirici haldır ki, hansı ki bizim elə qocaman peşəkar həkimlərimiz var bizim xəstəxanada. Və təbii ki, Xalidə xanım, gənc bir kadr kimi, bir tələbə kimi tibb kollecində təhsil alırsınız və sizə öyrədilən metodlar təbii ki, indi yeni standartlara, müasir standartlara uyğundur. Ancaq bəzən olar ki, elə bir gedib yerdə, iş, bölgədə fəaliyyət göstərərsiniz ki, az öncə də dediniz ki, mən deyə bilmərəm, ola da bilər, olmaya da bilər. Və burada ancaq öz təcrübənizlə siz xəstənin xəstəliyinin nə olduğunu müəyyən etməlisiniz. Buna hazırsınızmı? Özünüzü hazır hiss edirsinizmi? Bu istiqamətdə özünüzdə təcrübələr toplayırsınızmı? Mən düşünürəm ki, hələ ki indi hazır deyiləm. Çünki birinci kursam, bunu desəm ki, hazıram, bu çox biraz belə absurd fikir kimi səslənər. Ancaq mən düşünürəm ki, artıq zaman keçdikcə mən 2 il əlavə orada təhsil alacağam. Zaman keçdikcə əlbəttə ki, biz özümüzü buna hazır hiss eləyəcəyik. Çünki bildiyimiz kimi Gəncə Tibb Kollecində, bəli, biz onlara müəllimə deyirik, ancaq bizdə məhz dərsləri aparan həkimlərdir. Və hər birinin də çox mükəmməl metodları var. Ümumiyyətlə, elə müəllimlərimiz var ki, bizə məhz dərs keçəndə məhz bu sözü deyirlər. Əgər bir həkim kimi, tibb işçiləri kimi hər hansısa bir müəssisədə fəaliyyət göstərəcəksinizsə, İlk öncə vicdan və mərhəmətlə siz bu işə aparmalısınız. Çünki əgər maddiyat vicdanın və mərhəmətin qarşısına keçsə, onda insanlığınız yox olacaq. Ümumiyyətlə, artıq məncə verilişin sonuna doğru yaxınlaşırıq. İlk öncə fürsət əlimə düşmüşkən deyim, qarşıdan gələn Novruz bayramını təbrik eləyirəm Azərbaycan ümumilikdə bütün xalqının. Bilirsiniz ki, çox mükəmməl və çox böyük bir zəfərə imza atmış olaraq, dirçələn Azərbaycan Respublikası çox gözəl işlərə imza atacaq. Bundan adım kimi əminəm. Deyə bilmərəm bugün, sabah, ancaq əlbət bir gün Azərbaycanda günəş yenidən doğacaq. Doğub da ancaq həddindən artıq o günəş işıqlanacaq deyə mən düşünürəm. Sizə çox dərin təşəkkürümü bildirəm. Kollektivinizə dərin təşəkkürümü bildirəm. Bura gələn dəyərli qonaqlarımıza dərin təşəkkürümü bildirirəm. Və ən əsası da Gəncə Tibb Kollecinin başda həm Gəncə Tibb Kollecinin direktoru, həm də Azərbaycan Respublikasının əməkdar həkimi olan Mehman Rzayevin timsalında bütün müəllimlərimə özlərinin təşəkkür və minnətdarlığımı bildirirəm. Və sonda sizin gələcəkdə bəlkə də patientləriniz ola bilən bizim vətəndaşlarımıza nə demək istəyərdiniz? Son tövsiyələr nə olardı? Nə demək istəyərdim? Demək istəyərdim ki, yəni Allah heç kimin yolunu həkimə salmasın ümumiyyətlə. Əgər ki, həkimə də gedirlərsə, müraciət eləyirlərsə, bu işin yolunu bilən peşəkar həkimlərə getsinlər. Çünki həqiqətən indi baxdıqda
bu çox qlobal problemdir. Biz bu reallığı dansaq belə, savadlı həkimlə yanaşı savadsız həkimlər baş alıb bəzən gedir bu Azərbaycanda. Ona görə işlərini düzgün və peşəkar həkimlərə versələr, yəni o həkimlərə üst tutsalar daha yaxşıdır deyə düşünürəm. Və deyəcəyim tək bir şey odur ki, sağlam qidalansınlar, hər zaman həyata yaxşı baxsınlar və gülümsəmələri həyatlarının əksi olmasın. Çünki bir şey bilin ki, həyatda əgər xoşbəxt olurlarsa da, problemsiz əlbət ki, həyat yoxdur. Ancaq əgər xoşbəxtdirlərsə və üzlərində gülümsəmə varsa, məncə bir o qədər bu sağlamlıq, yəni insan həyatında bir o qədər üstün rol olacaq deyə düşünürəm. Vurladığınız kimi, mən düşünürəm bizim vətəndaşlarımız o qədər çox sağlam olsunlar ki, həqiqətən də heç vaxt həkimə müraciət etmək kimi bir zərurətləri olmasın. Buyur, Çiçək. Və təbii ki, artıq 6 il, 7 il tibb universitetində təhsil olan tələbələr, bilmirəm bizim bu arzumuzu necə qarşılayırlar. İstərdik ki, Aqil müəllimin də son sözlərini işlək, buyurun. Həyat varsa, insan yaşayışı varsa, hər bir sahədə ehtiyac olacaqdır. Təbii ki, o fikirlə mən şərik deyiləm ki, Allah heç kəsi həkimə yolunu salmasın. Həkim, bir məhfum var, İbn Sina'nın gözəl bir sözü var. Həkim qartal baxışlı, ilan müdrüklü, aslan cüssəli olmalıdır, cəsarətli olmalıdır. Yəni, həkim deyilən o qədər şərəfli peşədir ki, bu peşəni yaşayıb, bu peşəni yaşadıb, bu peşəni əhaliyə təbliğ edib, əhalinin sağlamı keçində durmaq hər adama qismət olan bir şey deyil. Ancaq mən onu deyərdim ki, vaxtında hər kəs öz səhəti ilə bağlı ixtisaslı bir həkimə müraciət eləsə, böyük bir qlobal problem yaşamaz. Ona görə də elə günah bizim özümüzdədir ki, öz sağlamlığımız keçində qalmaq istəmirik. Hər bir şeyə az öncə dediyim ki, vaxt ayırırıq, amma sağlamlığımıza qalmırıq. Bu günləri gələcəyimiz sağlam olması üçün fürsətdən istifadə edərək bütün xalqımıza müraciət edirəm. Artıq ölkəmizdə bilirsiniz ki, dünyada bəzi ölkələrdə baş alıb gedir, qızılca deyilən bir xəstəlik yayılması çox belə bir qlobal hadisə kimi nəzərə çarpır və bunun qarşısının alınması yeganə yolu vaksinasiya yoludur və eyni zamanda uşaqlarımızın vaxtında peyvəndə cəlb edilməsidir ki, valideynlər o prosesdən uşaqların yayındırmasınlar. Mən hər bir kəsə xahiş edirəm ki, qoy uşaqlarımız vaxtında bütün peyvəndlərini alsınlar ki, gələcəkdə sağlamlı gələcəyimiz olsun. Bizim sağlam gələcəyimiz sağlam dövlətimizin sağlam gələcəyi deməkdir. Bir daha xalqımızın hər birinə gözəl günlər arzulayıram. Nə qədər ki həkim var, təbabət varsa, xalqımızın gələcəyi sağlam olacaqdır. Azərbaycan xalqı çox gözəl gələcəklə, mən əminəm ki, gözəl günlərə çıxacaqlar. Çox sağ olun, inşallah. Aytaç xanımı da son sözlərini, tövsiyələrini eşidək, buyurun. Demək, mən ilk öncə gəncliyimizə səslənirəm. Mən Göygöl rayon mərkəzi xəstəxanasında böyük tibbası işləməkdən əlavə, Gəncə şəhərində belə deyək, böyük bir xəstəxan, yəni özəl xəstəxananın birində kardiyocərrahiyyəsində həm də növbətçi tibbatçı işləyirəm. Bunu işləməyimə səbəb isə mənim özümü daha çox ixtisaslaşdırmaq və peşəkarlığına yol açmağıdır. Ona görə ilk öncə gənclərimizə səslənirəm ki, özlərini hər nə olur olsun, harda olurlar olsunlar, peşəkarcasına yetişdirməyi bacarsınlar. Daha sonra xalqımızın qarşısına gələn yenidə mən qonaqlarımıza qoşularaq deyirəm ki, təbrik edirəm Novruz bayramını. Sizlərə isə təşəkkürümü bildirirəm ki, dəvət etmişsiniz. Biz də təşəkkürümüzü bildiririk ki, çox sağ olun, gəldiniz. Və sonda təbii ki, bizim də izləyicilərimizə müraciətlərimiz olacaq. Ümumiyyətcə, müstəqilliyini qazanmamış Azərbaycanla müstəqilliyini qazanmış və çiçəklənən Azərbaycan arasında çox böyük bir fərq var. Və bugün müstəqil xalqın qalib nümayəndəsi kimi gənclərimizə səslənərək ucqar kəndlərdə bugün tibb sahəsində müəyyən belə deyək, yeniliklər etmək o qədər də çətin deyil. Əsas odur ki, siz bunun üçün təşəbbüs göstərin və ümid varıq ki, hər bir gənc bu missiyanı uğurla yerinə yetirəcək. Sonda isə bizim təşəkkürümüz var Klass Moda Gəncə mağazasına. Təbii ki, bu gözəl geyimlər üçün, bizi gözəl geyimlərlə təmin etdiyi üçün Klass Moda Gəncə mağazasına öz dərin minnətdarlığımızı bildiririk. Mağaza Gəncə şəhəri Nizami Gəncəvi prospekti 34A ünvanında yerləşir və əgər mağazaya getməmişdən əvvəl özünüz üçün, öz zövqünüzə uyğun geyimləri seçmək istəyirsinizsə, Instagram səhifəsinə müraciət edə bilərsiniz. Klass Moda altdan xətt Gəncə səhifəsinə daxil olmaqla zövqünüzə uyğun geyimləri ilk öncə seçib, bəyənib, daha sonra isə mağazaya müraciət edə bilərsiniz. Bəli, biz isə bugünlük sizinlə sağollaşırıq. Sabah yeni gündə ancaq eyni məkanda, eyni saatda ekranlarınızın qonağı olacaq. Bizi izləməyi unutmayın. Hələlik.